Salam dostlar, bugün biz sizden 26 Nobel'in chapter izahatına hayata geçirdirik. Interpretation of Financial Statements. Maliye hesabatlarının yorumlanması. Comment yazırıq. Deməli, başlayaq. Information required by users. İstifadəçilər tərəfindən tələb edilən informasiyalar. Users of financial statements can gain a better understanding of the significance of the information in financial statements by comparing it with other relevant information. Yəni maliyyə hesabatının istifadəçiləri bir informasiyanı başqa bir informasiya ilə müqayisə edəndə həmin informasiyanın əhəmiyyətini daha dərindən, daha yaxşı başa düşürlər. The accounts of a business are designed to provide users with information about its performance and financial position. Biznesin hesapları elə dizayn edilib ki, sanki müəssisənin belə deyək, performansı, yəni performans deyəndə biz nəyi başa düşürük? Məsəl üçün SPL hesabatı və financial position, yəni maliyyə vəziyyətini göstərsin. The bare figures, however, are not particularly useful and it is only through comparisons that their significance can be established. Sadə rəqəmlər. Yəni burada sadə rəqəmlər deyəndə, baxın, bare figures deyəndə sadə rəqəmlər nəzərdə tutur. Sadə rəqəmlər are not particularly useful. Yəni faydalı olmur. O vaxt faydalı olmur ki, sən onu başqa rəqəmlə müqayisə eləməyəsən. Yəni maliyyə hesabatında da rəqəmlər var ki, sən onu başqa rəqəmlərlə müqayisə edə bilməyəndə o rəqəmlər sənə faydalı olmur informasiya olaraq. Məsəl üçün, mən sizdən profiti soruşuram. Siz mənə deyirsiniz ki, biz 1 milyon profit əldə eləmişik. Amma mən sizin satışınızı bilmədən, o profiti sizdən soruşanda, mən kifayət qədər yetərli informasiya əldə eləməmiş olurum. Niyə görə? Bəlkə sizin satışınız 1 milyarddır. Yəni, 1 milyardın yanında 1 milyon profit nədir ki? Aydın da fikrim. Yəni, fikrimi zəhid edə bilərəmsə. Yəni, baxın, bu mənada o profit rəqəmi sizə, belə deyək, konkret bir informasiya vermir, lazımlı bir informasiya vermir. Amma sən o profit figurunu, profit rəqəmini satış, yəni sales rəqəmi ilə müqayisə edib versən, hansı ki biz ona deyirik ratio, yəni əmsal. Yəni götürürsən, profiti bölürsən satışa, vurursan 100% faizlə ifadə edirsən. Onda o faiz mənə daha məntiqli cavab verir. Yəni mən sizdən mənfəətliliyi soruşsam, siz bu formada əmsal hazırlayıb mənə desəz ki, bizim mənfəətliliyimiz 20%-dir. Mən deyirəm ki, əla, gözəl. Yəni, yaxşı, yetərli qədər profit əldə eləmişik. Ancaq siz mənə desəz ki, mənfəətliliyimiz 1%-dir, onda gedib menedjeri işdən çıxardırıb. Davam edək. Comparisons may be made with previous financial periods. Yəni, müqayisələr əvvəlki illərlə aparıla bilər. With other similar businesses or with average for the particular industry. Yəni başqa müəssisələrlə və həmçinin sənayenin ortalaması ilə müqayisələr apara bilərik biz. Yəni öz mənfəətliliyimizi başqa müəssisələrin mənfəətliliyi ilə, öz mənfəətliliyimizi keçmiş periodların mənfəətliliyi ilə və yaxud bu sənayedə olan standart ortalama mənfəətliliyi nə qədərdir? Həmin mənfəətlilik rəqəmi ilə, həmin benchmark ilə müqayisə edə bilərik. The choice will depend on the purpose for which the comparison is being made and the information that is available. Yəni müqayisə seçimini biz həyata keçirdəndə, yəni bu seçim əlimizdə olan informasiyanın mümkünlüyündən, yəni nə qədər əlimizdə informasiya var və həmçinin də müqayisənin məqsədindən asılı olacaq. User groups, istifadəçi qrupları. Various groups are interested in the performance and financial position of a company. Hala müəssisənin maliyyə vəziyyəti və performansı ilə maraqlı olan fərqli qruplar vardır. Məsəl üçün, management will use comparisons to ensure that the business is performing efficiently and according to plan. Yəni, management müqayisəni aparacaq. Ona görə bu müqayisəni aparacaq ki, əmin olsunlar ki, müəssisə plana uyğun şəkildə fəaliyyət göstərir və həmçinin verimli şəkildə
fəaliyyət göstərir. Employees, işçilər, employees, trade unions and so on need information to be able to assess the employer's stability and profitability and their ability to provide remuneration and other benefits. Employees deyəndə bildik ki, söhbət işçilərdən gedir. Trade union deyəndə isə belə deyək, məsəl üçün buna nəyə nümunə gətirə bilərik? Əmək və əhalinin sosial müdafiəsi nazirliyi. Hansı ki, bunlar nəyə bilmək istəyirlər? Bunlar bilmək istəyirlər ki, işçiyə kifayət qədər belə deyək, istirahət verilirmi? İşçilər kifayət qədər əmək haqqı alırmı? Və s. işçi ilə bağlı olan standartları tənzimləyir trade unionlar. Bunların da informasiyalara ehtiyacı var. Və bunlar da bilmək istəyir ki, burada da deyildiyi kimi employer stability-ni qiymətləndirmək üçün. Yəni, employer stability deyəndə, yəni biz burada nəyi başa düşürük? Bunu başa düşürük ki, yəni işçini sırazı elə o dəqiqə işə götürəndən sonra elə o dəqiqə götürüb işdən çıxardıb atmayacaqlar çölə. Yəni, employer stability deyəndə bunu başa düşürük. Bunu qiymətləndirmək üçün bizə informasiya lazımdır. Ondan sonra profitability-ni, mənfəətliliyi qiymətləndirmək üçün işçilərə, trade unionlara informasiya lazımdır. And their ability to provide remuneration and other benefits. Remuneration da nə olduğunu qeyd edək. Remuneration deyəndə olar, işçiyə edilən ödəmə başa düşülür. Hansı ki, bu biraz geniş anlayışdır. Bunun içində həm bonus var, həm əmək haqqısı var, həm kompensasiyası var, həm məzuniyyəti var və s. və s. və s. Bunlar başa düşülür. Və other benefits. İşçilərə də bu kimi informasiyalar lazımdır. Government, hökumətlər, need to be able to assess taxation and regulate industries as well as using information for statistical purposes. Yəni statistik məqsədlər üçün hökumət belə deyim, siz hökumətə o informasiya, həmsalvari informasiyalar lazım ola bilər. Çox üstündə durmayacağam bunun. D bəndi present and potential investors will assess the company with a view to judging whether it is a sound investment. Burada sound sözü çaşdırmasın. Sound investment yəni belə etibarlı, əsaslı mənasına gəlir, investisiya mənasına gəlir. Yəni arxalana biləcəyimiz. Deməli, cari investorlar və həmçinin potensial investorlara bu əmsal rəqəmləri maraqlı ola bilər. Nə üçün? Onlar özləri öz şəxsi qiymətləndirməsini həyata keçirsinlər ki, bu şirkətə investisiya eləmək, investisiyanı bu şirkətdə saxlamağa dəyər yoxsa dəyməz. They need information on risk and return on investment and the ability of the entity to pay dividends. İnvestorlara hansı informasiyalar lazım olacaq? Şirkət dividend ödəyə bilirmi? Ondan sonra şirkət sənin elədiyin investisiyan pulunu sənə geri qaytara biləcəkmi? Və şirkətin riskliliyi nə qədərdir? İnvestisiya eləməyin riski nə qədərdir bu şirkətə? Bu kimi informasiyalar lazım olacaq, hansı ki, əmsallar bu informasiyaları özündə ehtiva edir. C-bənd, Y-bəndində lenders and suppliers, şirkətə borc verənlər, şirkətin təsisatçıları will want to judge its credit worthiness. Yəni, şirkətə pul verməyə dəyib dəyməməsi. Credit worthiness budur, uşaqlar. Yəni, şirkətə pul verməyə dəyər yoxsa dəyməz. Budur. Şirkətə pul verməyə dəyib dəyməməsini, yəni şirkətin credit worthiness-ini qiymətləndirmək üçün bu kimi informasiyalar, əmsallar, informasiyalar lazım olacaq olara. To assess whether loans and related interest and invoices will be paid when due. Yəni bilmək istəyəcəklər ki, qiymətləndirsinlər ki, borclarını ödəyəcəkmi şirkət, həmçinin borcla bağlı faizləri ödəyəcəkmi və invoice-lərin pulunu ödəyəcəyimi, hansı ki, bir şirkətə kəsilibdir. Customers, müştərilər. Müştərilərə də bu informasiyalar lazım ola bilər. Customers will want to judge whether the company will continue in existence. Müştəri bilmək istəyəcək ki, yəni görəsən, bir şirkət öz mövcudluğunu qoruyub saxlaya biləcək, yoxsa yox. Especially where they have a long-term involvement with the company or a dependence on their products. Hansı ki, müştəri sizdən mal alır və sizin o, sizdən aldığı o maldan asılıdır. Bütün işini sizinlə qurub. Aydındır. Və bu işi də uzun müddətli bir strategiya əsasında qurub. Və şirkət, həmin o müştəriniz bilmək istəyəcək ki, əlbəttə ki, görəsən siz sabah bankrot olacaqsınız, yoxsa olmayacaqsınız. Bunu bilmək istəyir.
This interactive text is concerned with financial rather than management accounting, and the ratios discussed here are therefore likely to be calculated by external users. Yani bizim bugün keseceğimiz ratio'lar external user'lar, yani harici istifadeciler için lazım olan emsallar olacak. The following source of information are readily available to external users. Aşağıdaki informasyalar external user'lar için, harici istifadeciler için available'dır, yani mümkündür, el satandır. Published financial statements, yani publish edilmiş maliye hesabatları. Documents filed and required by company legislation, yani şirketin kanunvericiliği tarafından talep edilen dokümanlar. Statistics published by the government, yani devlet tarafından açıklanmış statistik göstericiler, şirketin statistik göstericileri. Other published sources, e.g. Investors Chronicle, The Economist, The Street Journal, Wall Street Journal. Mesela bir şirket hakkında Economist jurnalından, Wall Street jurnalından, Investors Chronicle jurnalından mesela informasiya var, elde edə bilərsiniz. Hansısa bir şirket için, şirketle bağlı informasiya toplamaq istəyirsinizsə, Azərbaycanda var mı belə belə jurnallar var mı? Yani Azərbaycanda belə şey, belə jurnallar yoxdur, deyə başa bağlıyıq. Financial analysis. The lack of detailed information available to the outsider is a considerable disadvantage in undertaking ratio analysis. Şirkətə kənardan baxacaq bir şəxs üçün yetərli informasiyanın olmaması ratio analizini həyata keçirə bilmək üçün çox böyük bir dezavantajdır. The first difficulty is that there may simply be sufficient data to calculate all the required ratios. Yəni, ən böyük çətinliyi bu ola bilər ki, tələb edilən ratioları hesablamaq üçün yetərli qədər informasiya olmasın, yetərli data olmasın. Second concerns the availability of a suitable average or standard with which the calculated ratios may be compared. İkinci bir problem də bu ola biləcək ki, lap yaxşı ratio-nu hesabladıq. Bəs bu ratio-nu nəyinə müqayisə edə bilək? Və yaxud ratio hesablamasını həyata keçirdirik. Bunun bir hesablanması standardı var mı? İkinci bir problem də bu ola bilər. 1.2 nöqtə 1-ə keçək. Trend analysis. Oxuyaq görək nədir trend analysis. Looking first at trend analysis, comparisons for the same business over time, some of the problems include the following. Ümumiyyətlə, ona girişməzdən qabaq izah edeyim, trend analizi nədir? Yəni, sən götürürsən bugünkü əmsalları, ötən illərindən əmsallarından müqayisə edə bilirsən ki, görəsən biz bu əmsallar necə dəyişibdir? Aydındır mı? Bununla bağlı gələcəyə dair öz planlaşdırmalarını həyata keçirdirsən. Trend analizi budur. Əsələm, yəni nə gözlədik ki? Budur. İndi bunun da bəzi problemləri var. Trend analizlərinin bəzi problemləri var. Change in the nature of the business. The some problems include the following. Yəni, biznesin təbiətində dəyişiklik olsa, and realistic depreciation rates under historical cost accounting. Yəni, historical costa takılıb qalırıq və amortizasiyanı ona əsasən həyata keçirdirik deyə bizim aldığımız illik amortizasiya rəqəmləri düzgün olmur, yəni realistik olmur, cari dövrlə ayaqlaşmır. Neynəmək lazımdır? Revaluation, həyata keçirtmək lazımdır. The changing value of the currency unit being reported, yəni bizim istifadə edədiyimiz currency hansıdır? AZN-dir məsəl üçün. AZN-in dəyəri azalsa və ya çoxalsa, bu da problem yaradır istər-istəməz trend analizlərində. Change in accounting policies. Yəni, accounting policylərdə bizim istifadə elədiyimiz
accounting siyasətlərində, polislərində dəyişiklik olsa da trend analizində istər istəməz öz təsirini göstərirmiş. Other factors will be include changes in government, in incentive packages, change from purchasing equipment to leasing and so on. Digər faktorlarda nələr ola bilər? Hökumətin təşviq paketlərindəki dəyişikliklər və yaxud da tutalım, bir aktivi almırsınız, onun əvəzində həmin aktivi icarəyə götürürsünüz. Bu kimi dəyişikliklər də həmçinin trend analizlərində çətinliklər yaradır. Belə deyim, yəni bu hissələri sadəcə olaraq deyib üstündən keçirəm. Ancaq çox da belə bizdə F3 proqramında çox da dərindən bunları bilməyə ehtiyac yoxdur. Siz sadəcə olaraq bunları oxuyun uşaqlar. Yəni mənasını başa düşməyə çalışın, az çox öz beyninizdə bir yerləri oturdurmağa çalışın. Yəni bu informasiyaların inanmıram ki, təkrarını siz burada hardasa təzədən görəsiniz bir də. Yaxud imtahanda sizə detallı şəkildə bununla bağlı suallar düşər. Sadəcə olaraq müəyyən qədər başa düşməyə çalışın və imtahanda əgər nəsə bu tipli sual düşsə sizə, cavab verməyə hazır ola bilərsiniz. Davam edək. 1.2.2 Comparisons across companies. Yəni şirkətlər arasında müqayisələr. When making comparisons with other companies, the position is even more difficult because of the problem of identifying companies that are comparable. Tutalım ki, şirkətlər arası müqayisə həyata keçirmək istəyirsiniz. Bunu həyata keçirmək üçün siz birinci növbədə sizin şirkətinizlə müqayisə edilə biləcək şirkətlərin siyahısını tərtib eləməlisiniz, eləmi? Baxın, bu özü də elə bir işdir. Əlavə bir iş olduğuna görə də bu prosesi çətinləşdirir. Comparability, müqayisəlilik. Between companies may be impaired due to the following reasons. Şirkətlər arası müqayisəlilik aşağıdakı səbəblərə görə zəifləyə bilir. Yəni iki şirkət arasındakı müqayisə aparırsan, bu müqayisənin effektivliyi belə deyək də aşağı olur. Yəni buna zəmin yaradan səbəblər hansılardır? A bəndi different degrees of diversification. Yəni şirkətlərin hər birinin çeşidləndirmə, həyata keçirdikləri çeşidləndirmə müxtəlif dərəcələrdə olarsa daha az müqayisəli olar informasiyalar. B bəndi different production and purchasing policies. Müxtəlif istehsal və alış siyasətləri. An investor was analyzing the smaller car manufacturers. They would find that some of them buy in engines from one of the majors while others develop and manufacture their own. Məsəl üçün, bir investor kiçik maşınlar istehsalçı şirkətləri araşdırır. Onda bu investorlar nə etməlidir? Onda bu investorlar görəcək ki, bəzi şirkətlər özləri istehsal edir, maşının hər bir detalını özü istehsal edir. Bəziləri isə maşının əsas hissələrini belə deyək, topdan alır. Davam edək. Different financing policies, müxtəlif financing policyləri. Məsəl üçün leasing as opposed to buying, yəni almaq əvəzinə icarəyə götürmək siyasəti. Bu da şirkətlər arasında fərqliliklərdir. Different accounting policies, müxtəlif accounting policyləri. One of the most serious problems, particularly in relation to non-current assets and inventory valuation. Ən çox, yəni non-current assetlərə və inventory valuationa tətbiq edilən policylər arasında müxtəliflik, fərqlilik üzə çıxır şirkətlər arasında. Elbəndə, different effects of government incentives. Yəni, müxtəlif, belə deyək, hökumətin hökumətin etdiyi təşviqlərin şirkətlər üzərində fərqli-fərqli təsirləri ola bilər. Bu da şirkətlər arasında müqayisəliyi zəifləməsinə gətirib çıxardan faktorlardandır. The major intra-group comparison organizations whose results are intended for the use of participating companies
and are not generally available, go to considerable lengths to adjust accounts to comparable bases. Mesela bir tane holding var. Grup bunun bala şirketleri var çoxluğu. Bunların her birini bir-birinle müqayisə edə biləcək vəziyyətə gətirmək üçün belə deyək, hesabatları məsəl üçün bir-birinə uyğunlaşdırmaq lazımdır. Və bu da çox uzun bir vaxt alan prosesdir. Burada bir də tərcümədə uşaqlar bir şeyə fikir verin. Generally available olmaq. Generally available xalqa açıq olmaq deməkdir. Və bu kimi müqayisələrin nəticəsi generally available deyil, yəni xalqa açıq deyil. Bu şirkətin özünün hesabatıdır. Başa düşdünüzmü fikrimi? The external user will rarely be in a position to make such adjustments. Yəni xarici istifadəçi də belə deyək, heç bir adjustment edə bilməyəcək. Şirkətin daxilində olan hər bir şirkət üçün faydalı ola bilən informasiyalardır. Although the position is improved by increases in disclosure requirements, direct comparisons between companies will inevitably on occasion continue to give rise to misleading results. Burada isə uşaqların sual verdiyi, çox sual verdiyi partlardan biri də kitabda. Pardon, burada nə deməyə çalışır? İfadə etməyə çalışdığı fikir bundan ibarətdir ki, ola bilər ki, şirkətin N dənə bala şirkəti var və ümumi götürəndə bunların hamısının göstəricisi yaxşıdır. Ancaq o hərdən elə olur ki, onlardan bir dənəsinin vəziyyəti çox pis olur. Ancaq ümuminin içində o itibata düşür. Ancaq bir-bir müqayisəni həyata keçirdəndə, şirkətlərin müqayisəsini bir-bir həyata keçirdəndə, onda o üzə çıxır. Yəni, ifadə etməyə çalışdığı fikir bundan ibarətdir. Bu səbəbdən dolayı da sən ümumi olaraq nəticəyə baxsan, o ümumi olaraq baxdığın nəticə səni yanlış yönləndirə bilər. Devam edək. 1.3 Social and political considerations. Sosial və siyasi mülahizələr. Social considerations tend to be short-lived or fashionable, and therefore each set of statements can be affected by a different movement or fad. Sosial hususlar ona görə nəzərə alınmalıdır ki, yəni sosial hususlar belə deyək, bunlar qısa müddətli olur və dəbə uyğun olurlar. Aydındır mı? Və belə deyək, hər hansı bir qəribəlik və yaxud hər hansı bir hərəkət hesabatlar toplusuna təsir edə bilər. Görək bu fikri necə açıqlayır? In recent years, the social aspect, much in evidence, has been that of environmental issues. Son illərdə sübut olunan sosial aspekt ətraf mühit ilə bağlıdır. Yəni, ətraf mühit ilə bağlı olan problemlərdir. Companies have gone for a green image, although this has been more in evidence in glossy pictures than in the accounts themselves. Şirkətlər yaşıl imici, yəni green image tərcih edirlər. Ancaq bu şirkətin öz hesablarında belə deyil. Yəni şirkət belə deyil, göstərişli, şirkətin göstərişli imicində bu belə görsənir, amma əslində bu belə deyil. Yəni nədir bu green image? Green image budur ki, sanki biz ətraf mühitə ziyan vurmuruq. Yəni biz istehsalımızı elə qurmuşuq ki, ətraf mühitə ziyan vurmuruq. Green image baxın budur bir şirkət üçün. Political considerations, yəni siyasi hüsuslar hansılardır, may be more far-reaching. Bunlar daha geniş kapsamlı olur. The regulatory regime may be instituted by statutes, but often self-regulation is
encourage it through bodies such as the stock exchange. Düzenleyici rejim kanunlarla tənzimlənebilir. Ancaq özünü tənzimləmə də həmçinin stock exchange kimi qurumlar tərəfindən, qurumlar vasitəsilə təşviq edilir. Bu anlayışlarla tanış olduq, az çox political consideration, həmçinin social considerationlar haqqında az çox fikrə sahib olduq. Ancaq bizim dərsimizin əsas mövzusu əlbəttə ki, ratio-lardır. The multinational companies haqqında da oxuyaq. Ondan sonra isə biz artıq nəhayət ratio-lara başlayacağıq. 1.4 multinational companies. Multinational companies have great difficulties sometimes because of the need to comply with legislation in a large number of countries. Yəni multinational company deyəndə müxtəlif ölkələrdə filialları olan hansısa bir şirkəti fikirləşin. Əlbəttə ki, bu şirkətlərin müxtəlif ölkələrdə fəaliyyət göstərdiyinə görə, hər bir ölkənin qanunverici ilə ayaqlaşmalı olduğuna görə onun bu baxımdan çətinliyi olacaqdır. Çünki ölkədən ölkəyə qanunvericilik fərqlənir. As well as different reporting requirements, different rules of incorporation exist, as well as different directors, daha doğrusu direktorların, yani director's rules, yani S apostrofla yazıb, director's rules, tax legislation and so on. Belə ki, ölkədən ölkəyə reporting tələbləri dəyişə bilər. Qeydiyyatdan keçmənin belə deyək, müxtəlif qaydaları bir-birindən fərqlənə bilər. Mövcud qeydiyyatdan keçmə qaydaları belə deyək. As well as yəni direktorların qaydaları ölkədən ölkəyə fərqlənə bilər. Yəni vergi qanunvericiliyi fərqlənə bilər və başqaları. Sometimes the local rules can be so harsh that companies will avoid them altogether. Hərdən yerli qanunlar o qədər sərt ola bilər ki, ümumiyyətlə bu qanunların hamısından şirkət imtina edə bilər. Yəni belə deyək. Different local reporting requirements will also make consolidation more difficult. Müxtəlif reporting tələbləri consolidation həyata keçirməkdə çətinlik yaradacaq bizə. Yəni chapter 23, 24, 25 oxumuşuqsa, daha sonra consolidation haqqında anlayışımız var. The results of subsidiaries must be translated not only to the company's base currency, but also using the accounting rules used by head office. Müxtəlif ölkələrdə filialların var. Hər ölkədə saxladığın ölkə öz reportingini deyə fərqli currency-lərdən aparır. Həmin o filialların reportingini head office-in reportinginə uyğunlaşdırmaq özü elə bir çətin bir prosesdir. Yəni maliyyə hesabatlarının konsolide edilmiş maliyyə hesabatlarının hazırlanmasına qədər ağır bir prosesdən keçəcəksən deməkdir bu. This is a requirement of IFRS's under uniform accounting policies are called for. Yəni IFRS də bunu bizdən tələb edir ki, yəni uniform accounting policy olmalıdır. Yəni hesabatlar bütün şirkətlərin hesabatları hamısı bir dildə olmalıdır. Yəni bir əsasda olmalıdır, IFRS-lər əsasında aparılmalıdır hesabatlılığı. Davam edək. Axır ki biz ratio-lara gəlib çatdıq. The broad categories of ratios. Yəni ratio-ların geniş kateqoriyaları. Ratios provide information through comparison. Yəni müqayisə vasitəsilə informasiya təmin edir ratio-lar. Accounting ratios help to summarize and present financial information in a more understandable form. Accounting ratioları maliyyə informasiyasını cəmləməyə və təqdim eləməyə kömək edir və bunu daha anlaşıqlı formada eləməyə kömək edir. Broadly speaking, basic ratios can be grouped into five categories. Yəni açıq olaraq desək, əsas ratio-lar, hansı ki biz bunu keçəcəyik, 5 kateqoriyaya bölünür. 5 kateqoriyada cəmləşdirilə bilir. Baxın, birincisi nədir? Profitability and return. Mənfəətlilik ratio-ları. Long-term solvency and stability. Short-term solvency and liquidity. Efficiency, turnover ratios, shareholders investment ratios.
Yəni müxtəlif istifadəçilər tərəfindən bu reysiyalar tələb edilə bilər. Biz hansı reysiyalara keçəcəyik sizlə? Onların hamısını bir-bir detallı şəkildə bir-birinin üstündən ötüb keçəcəyik. Yəni burada göstərilən bütün reysiyalara, long term solvency, shareholders investment reysiyaları, biz efficiency reysiyaları lap belə detallı şəkildə biz sizlə keçməyəcəyik. Biz hansıları keçəcəyik əsas? Onu biz mən sizə deyəcəm, bir-bir hamısının üstündən ötüb keçəcəyik. Ancaq siz yenə də bilin ki, bro adlı bütün reysiyalar, baxın, bu 5 qrupda təsnifləşdirilir. Başlayaq. Məsəl üçün burada shareholders investment ratios are beyond the scope of the financial accounting syllabus. Məsəl üçün bu biz keçməyəcəyik. Shareholders investment ratios-ları biz keçməyəcəyik financial accounting-də. Within the rest of this chapter, we will identify number of standard measures or ratios that are normally calculated and generally accepted as meaningful indicators for the rest of these categories. Yerdə qalan 4 dənə kateqoriya var. Həmin o kateqoriyaya aid olan reysiyaları biz bu dərsdə standart şəkildə onların ölçülməsini, daha doğrusu cümlənin tərcüməsi belə düz yetmir, belə tərcümə edək. Dərsin geridə qalan hissəsində yerdə qalan 4 dənə kateqoriya üçün mənalı, yəni anlamlı göstəricilər olaraq qəbul edilən, ümumi olaraq qəbul edilən və normal olaraq hesablanan standart ölçülərin və ya belə deyək, əmsal deyir və yaxud ona standart ölçü deyir. Buna əmsal deyir. Yəni əmsalların sayını biz müəyyənləşdirəcəyik. Although these are standard measures, each individual business must be considered separately because a ratio that is meaningful for a manufacturing company may be completely meaningless for a financial institution. Həmçinin, baxmayaraq ki, standart ölçülərdir, hər bir fərdi müəssisə ayrıca olaraq nəzərə alınır. Yəni, sən onun reysiyalarını hesablayanda onu ayrıca olaraq nəzərə alırsan. Ona görə ki, məsəl üçün, istehsal müəssisəsi üçün hesablanmalı olan əmsallar, reysiyalar, hansısa bir financial institution üçün, tamamilə mənasız ola bilər reysiyalar. Ona görə ayrı-ayrı nəzərə almaq lazımdır reysiyaları hesablayanda. The key to obtaining meaningful information from ratio analysis is comparison. Yəni, ratio analizindən mənalı bir informasiya əldə eləməyin yolu müqayisə eləməkdən keçir. This may involve comparing ratios over time within the same business to establish whether things are improving or declining, and comparing ratios between similar businesses to see whether the company you are analyzing is better or worse than average within its specific business sector. Yəni, müqayisə nələr daxil uşaqlar? Müqayisəyə, məsəl üçün, zamanla müəssisənin əmsallarını, eyni əmsalı müxtəlif zamanlarda hazırlayıb, həmin əmsalları müqayisə eləmək daxildir. Yəni, bundan sən nə edirsən? Bundan sən müəyyən edirsən ki, bu əmsallara əsasən müəssisə inkişaf edir, yoxsa geriyə gedir. And comparing ratios between similar businesses to see whether the company you are analyzing is better or worse than average within its specific business sector. Həmçinin öz reysiyalarını eyni sektorda fəaliyyət göstərən müxtəlif müəssisələrlə müqayisə edirsən ki, görəsən mənim müəssisəm digər, bu sektorda olan digər müəssisələrlə müqayisədə necə fəaliyyət göstərir. It must be stressed that ratio analysis on its own is not sufficient for interpreting company accounts. Yəni, şirkətin accountlarını yorumlamaqda, interpret eləməkdə ratiolar özü təkcə yetərli olmaya bilər. Burada it must be stressed deyir, yəni belə deyir, stressdən filan söhbət getmir, yəni vurğulanmalıdır demək istəyir ki, bunu vurğulamaq lazımdır. And that there are other items of information which should be looked at, for example. Həmçinin də baxılmalı olan digər informasiyalar var, nümunə üçün onları aşağıdan veribdir. A bəndi məsələn. The content
of any accompanying commentary on the accounts and other statements. Yani böyle de qeyd olmuş kommentləri oxumalısınız analizi həyata keçirdikdə. The age and nature of the company's assets. Şirkətin aktivlərinin yaşını, həmçinin onun təbiətinin nə cür aktivlər olduğunu nəzərə almalısınız. Current and future developments in the company's markets at home and overseas, recent acquisitions or disposals of a subsidiary by the company. Cari və gələcək inkişaflar, hansı ki bu şirkətin bazarlarından söhbət gedir. Şirkətin bazarlarında cari və gələcək inkişafları nəzərə alınmalıdır. At home, yəni öz ana ölkəsində and overseas, həmçinin xarici ölkələrdəki bazarlardakı inkişafı nəzərə alınmalıdır. Recent acquisitions and or disposals of a subsidiary by the company. Şirkət tərəfindən alınmış və yaxud satılmış bala şirkətləri nəzərə almaq lazımdır. Bu yaxınlarda yorumlamaları həyata keçirəndə həmçinin bunlar da nəzərə alınır. Any other noticeable features of the financial statements, such as events after the reporting period, contingent liabilities and the company's taxation position. Yəni hər hansı qeyd olunmalı detallar da nəzərə alınmalıdır. Məsəl üçün events after the reporting periodla endlər, bunu biz hansı ki sizlə chapter 21-də keçmişdik. Contingent liabilities and the company's taxation position. Şirkətin vergi vəziyyəti də nəzərə alınmalıdır. Belə də contingent liabilitylər də həmçinin nəzərə alınmalıdır. Burada bir example var. Ratio-nun hesablanması ilə bağlı. To illustrate the calculation of ratios, the following statement of financial position and statement of profit or loss figures will be used. Yəni, ratio-ları hesablayanda aşağıdakı rəqəmlərdən istifadə olunacaq. Baxın, ilin əvvəli, ilin sonu, SOFP hesabatı rəqəmləri. Daha doğrusu, SPL hesabatı və həmçinin SOFP hesabatı rəqəmləri. Ondan sonra Note to the accounts. Accountlardakı notlar. Yəni bu verilənlər hamısı nəzərə alına bilir. Yəni çox da vacibdir. Şurada götürüb bunların hamısını bir-bir oxuyasınız. Onsuz siz rast gəlmisiniz bunlara. İndi isə başlayaq profitability and return ratio-ları bir-bir oxuyaq keçək. Burada var. Mən bunları görürsünüz, bunların hamısının üstündən bir-bir ötüb keçəcəyimiz dərsdə profitability ratio-lar. Return on capital employed nədir? Net profit as a percentage of sales, assets, turnover ratio, gross profit as a percentage of sales. Bunların hamısının hər birinin nə olduğunu bir-bir oxuyub keçəcəyik. In our example, the company made a profit in both 2018 and 2017. And there was an increase in profit between one year and the next. 52% before taxation, 39% after taxation. Allah. Vurğuluyor ki, bizim bayaqki nümunəmizdə mənfəətlilik 2007-dən 2008-ə artıbdı. Profit before tax 52% artıbdı. Profit after tax isə 39%. Gəlin qayıdaq bayaqki nümunəyə. SPL hesabatına. Bax, burada profit before tax və profit after tax var. Bunu hesablayaq istəyirsiniz. Nəyirsiniz uşaqlar? Götürürsünüz, baxın. Məxrəcdə 225 yazırsınız. Surətdə isə 342.130 çıxılsın 225. Bölünsün 225.102, vurulsun 100%. Bu səviyyədə 52%. Profit after tax-ı da bu formada hesablaya bilərsiniz. Yəni, bu formada hesablayıb bu rəqəmləri burada qeyd ediblər. Yəni, bu rəqəmlər necə hesablandı deyə təcrübələnib eləsiniz. Yəni, bilin ki, bu formada hesablanıbdır. İndi, bu da bir növ əmsaldır. Əslində, sadəcə əmsal deməyə, bu sadəcə olaraq artımdır. Artımın göstəricisidir, faizlə ifadəsidir.
Profit before taxation is generally thought to be a better figure to use than profit after tax. Yani profit before tax, profit after tax'e nispetle müqayisə üçün daha yaxşı bir rəqəmdir. Because there might be unusual variations in the tax charge from year to year which wouldn't affect the underlying profitability of the company's operations. Ona görə ki, o vergi faizi ki var, income tax ki var, o income tax-də ildən ilə variationlar ola bilər. Və o variationlara görə də profit after tax sizə düzgün figur verməz. Yəni düzgün müqayisəli figur verməz. Məbləğ verməz sizə. But another profit figure that should be calculated is earnings before interest and tax. Və yaxud profit before interest and tax. Yəni profit before interest and tax-dən də biz çox istifadə edirik rəşyaların hesablanmasında. This is the amount of profit which the company earned before having to pay interest to providers of the loan capital. Bu həmin məbləğdir ki, biz bizə uzun müddətli investisiya eləyən investorlar faizini ödəməmişdən əvvəl əlimizdə qalan profitdir. Earnings before interest and tax. Çünki o interest charge var, hansı çıxırıq bundan. O interest charge-in içindəki ən böyük məbləğ ilə bizim uzun müddətli faiz borclarımızı təşkil edir. By providers of loan capital, we usually mean long-term loan capital, such as loan notes and medium-term bank loans, which will be shown in the statement of financial position as non-current liabilities. Yəni, uzun müddətli borclarımızda non-current liability olaraq görsənir sofa hesabatında. Bunu deməyə çalışır. Profit before interest and tax is therefore, and profit before interest tax da ona görə, the profit before taxation, yəni, profit before tax üstə gəlinsin interest charge on long term loans-dır. Yəni long term loanlarla profit before taxlərin cəmidir. Yəni əsasən budur. Əsasən budur uşaqlar. Yəni. Published accounts to do not always give sufficient detail on interest payable to determine how much is interest on long term finance. Açıqlanmış hesabatlar yetərli detal vermir interest payable haqqında ki, müəyyən eləyəsən ki sənin uzun müddətli borclarının faizi konkret olaraq nə qədərdir. We will assume in our example biz öz nümunəmizdə belə fərz edəcəyik ki the whole of interest payable bütün o interest payable SPL hesabatındakı 18.115 relates to long term finance yəni uzun müddətli borclara aiddir. Uzun müddətli borcların faizləridir. Bunu belə qəbul edəcəyik biz. Hansı ki, bunu biz bir çox yerdə elə belə qəbul edirik. F3 çərçivəsində. F3 çərçivəsində. Financial accounting çərçivəsində. Bu paper çərçivəsində. Və sonra nə edirik? Belə qəbul edəndən sonra. Belə qəbul edəndən sonra da this shows 46% growth between 2007 and 2018. Və 46% də profit before interest and tax bizə artım göstərdi. Burada da eyni qaydada. Məxrəzdə yazırsınız 247.011, surətdə də yazırsınız 360.000, çıxılsın 247.000, bölünsün 247.000, burasın 100% bu formada. Return on capital employed. Return on capital employed nədir? Gəlin bunun haqqında danışaq. It is impossible to assess profits or profit growth properly without correlating them to the amounts of funds capital that were employed in making the profits. Yəni, bu ümumiyyətlə demək olar ki, mümkünsüzdür ki, yəni şirkətə yatırılan hansı pul konkret olaraq nə qədər gəlir gətirir. Bunu müəyyən eləmək mümkünsüzdür şu an. Nə qədər mənfəət əldə eləmişik ona görə. The most important profitability ratios is therefore return on capital employed. Buna görə də ən bizim vacib mənfəətlilik əmsalımız ROCE-dir, Return on Capital Employed-dir, which states the profit as a percentage of the amount of capital employed. Hansı ki, belədir, qazanılmış profiti siz götürürsünüz, capital employed-ə bölürsünüz. Capital employed də bilirsiniz də nədir, bilmirsiniz. Capital employed non-current liability-lərdən equity-nin cəmidir, yadda saxlayın bunu. ROCE measures the overall efficiency of a company in employing the sources available to it. ROCE available olan, yəni əl çatan olan bütün resursların
employ edilərək, yəni işlədilərək əldə edilən verimliliyinin overall, yəni cəmi verimliliyinin ölçüsüdür əslində. İndi necə hesablanır ROSE? ROSE-nin hesablanması baxın bu formada. Profit before interest and tax götürüb bölürsünüz capital employed bu formada. Yəni profit before interest and tax nə idi? SBL hesabatında interestdən əvvəlki profit idi. Yəni EBIT və yaxud PBIT. Belə. Onu götürüb bölürsünüz capital employed. Capital employed nə idi? Shareholders equity plus long term liabilities. Və yaxud da non-current liabilities üstə gəlinsin. Nə deyəcəkdik biz ona? Non-current liabilities üstə gəlinsin equity. Burada da shareholders equity. Və yaxud da belə deyə bilərsiniz. Total aktivlərdən total assets, yəni capital employed bərabərdir. Total assets çıxılsın current liabilities. Sizə məntiqlə eyni şeyi verir. Yəni buna da diqqət edin. İmtahanda düşsə eləsiz çaşdırmasın uşaqlar. Qeyd edirlər, sonra da salırlar belə şeylərə imtahana. Uşaqlar da belə sadə şeydən gedib cavab yaza bilmirlər, çaşıb qalırlar. The underlying principle is that we must compare like with like. Yəni compare like with like bilirsiniz nə deməkdir? Bənzər olanları müqayisə eləmək deməkdir. Bizim yəni təməl prinsipimiz də budur. And so if capital means share capital and reserves plus long term liabilities and debt capital, profit must mean the profit earned by all this capital together. Yəni bu deməkdir ki, biz burada dedə müvafiq şəkildə müqayisəni həyata keçirdirik. Sən deyir capital employed məxrəcli yazmısan, eləmi? Capital employed-ində sənin nəyin var? Non-current liability-n var və həmçinin sənin nəyin var? Equity-n var. Sən götürüb bu əmsal hesablayanda bu capital employed-ə hansısa bir profiti böləcəksin. O böləcəyin profitin içində onda gərək like with like prinsipinə əsasən gərək həm non-current liability-nin payına düşəcək profit olsun. Həm də equity-nin payına düşəcək profit olsun. O profitdə nə patdı, nə də profit before tax-dı. O profit profit before interest and tax-dı, yəni EBIT-dı. Ona görə siz EBIT-i götürüb bölürsünüz. EBIT-i götürüb bölürsünüz və burada da bizim nümunəmizdə də capital employed-i hesablayıbdı. Ondan sonra ROSE-ni hər birində hesablayıbdı və surətdə də nələri yazıbdı uşaqlar. Surətdə də earnings before interest and tax-i götürüb yazıbdı, bölübdü və ROSE-ni bu formada alıbdı. 2017-ci ildə bizim ROSE-miz 32,8% idi, 18-ci ildə isə 36,4% idi. Davam edirik. İndi hesablayıb özünüz də görə bilərsiniz ki, rəqəm həqiqətən də elə verir. What does a company's ROSE tell us? Yəni, şirkətin ROSE-si bizə nə deyil? What should we be looking for? Biz nəyə axtarmalıyıq? There are three comparisons that can be made. Yəni, üç dənə müqayisə həyata keçirilə bilər. The change in ROSE from one year to next can be examined. Şirkətin ROSE-sinin bir ildən digərinə keçidi incələnə bilər. In this example, there has been an increase in ROSE by about 4% from its 2017-ci ilə nisbətdə 4% artım olubdu 2018-ci ildə. Gördüyünüz kimi, yəni təxminən 4% artım olubdu. Bunu bildik, B-yə baxaq indi. ROSE being earned by other companies. If this information is available, can be compared with the ROSE of this company. Here the information is not available. Belə, bizim ROSE-miz başqa şirkətlərin ROSE-si ilə müqayisə oluna bilər. Burada isə başqa şirkətlərin ROSE-si yoxdur deyə müqayisəni həyata keçirdik. C-yə baxaq. A comparison of the ROSE with current market borrowing rates may be made. Yəni, bizim ROSE-miz current market borrowing rate-lərlə müqayisə edilə bilər. Birincisi, yəni deyək ki, current market borrowing rate-lər nədir? Current market borrowing rate tələb və təklif əsasında pul bazarında formalaşmış bir faiz dərəcəsidir. Hansı ki, bu faiz dərəcəsi həmin faiz dərəcəsidir ki, sən gedib kimdənsə borc götürsən, uzun müddətli borc götürsən, hansı faizinə elə bil ki, borcunu geri ödəyəcəksən. İndi bunun müqayisəsi niyə görə ROSE ilə həyata keçirilsin? Baxaq bəndlərə bir. Birinciyə,
What would be the cost of extra borrowing to the company if it needed more loans? And is it earning ROCE that suggests it could make profit to make such borrowing worthwhile? Əlavə pul götürsək, gedib əlavə borca pul götürsək, əgər bizim daha çox pula ehtiyacımız olsa, bunun kostu nə olacaq? Yəni bizim üstümüzə necə oturacaq bu? Və bu pul götürülməsi bizə daha çox ROCE qazandırır mı? Yəni hansı ki biz bu profit fiquru daxil, profit əmsalıdır. Yəni ROCE-ni artıracaq mı bu pulun götürülməsi? Və biz ROCE-ni bu baxımdan da hesablayırıq və görürük ki ROCE artar əlavə pul götürsə yoxsa azalar. Aydın mı? Və bununla da müqayisə edirik ki, əlavə pul götürməyə dəyər yoxsa dəyməz. Yəni bu əlavə götürəcəyimiz pul worthwhile yoxsa worthwhile deyil. İkinciyə baxalım. Is the company making a ROCE which suggests that it is getting value for money from its current borrowing? Burada isə çatdırmağa çalışdığı fikir budur ki, məntiqli bir fikirdir əslində. Ki, sən gedib tutalım N qədər borc götürmüsən. Eləmi? Yaxşı, qazandığın ROCE, bu götürdüyün borca dəyərdimi? Yəni, ROCE sənin mənfəətliliyini göstərir də. Yəni, bu o deməkdir ki, sən həmin o pullardan kifayət qədər mənfəət əldə edirsənmi, heç olmasa? Bunu da göstərir. Bunu belə deyək. Bu cümlənin mənası bu anlama gəlir. Üçüncüye bakalım. Companies are in a risk business and commercial borrowing rates are a good independent benchmark against which company performance can be judged. Companies are in a risk business. Şirketler bile de risk işindedir. Yani aslında şirketin bu borclanma ilə bağlı olan işi həqiqətən də risklidir. Riskli bir işdir. Elə ya belə risk var orada, az olsun və yaxud çox olsun. Və şirkətin performansını qiymətləndirmək üçün market faizləri, bazar faizləri, yəni yaxşı bir göstəricidir əslində. Benchmarkdır, hansı ki siz bu benchmarkdan istifadə edə bilirsiniz. Davam edirik. In this example, if we suppose that current market interest rates, say for medium-term borrowing from banks, is around 10%. Yəni fərz edək ki, cari bazar faizləri 10%-dir. The company's actual ROCE of 36%. Bizim ROCE-miz isə 36%-dir. Mənfəətliliyimiz isə 36%-dir. In 2018, would not seem low. On the contrary, it might seem high. Yəni şirkətin ROCE-si burada yəni bazar faizinə nisbətdə daha çoxdur. Çox görsənir. Ona nisbətdə 36%. Yəni az görsənmir. Əksinə çox görsənir. However, bununla yanaşı, it is easier to stop a low ROCE than a high one. Because there is always a chance that the company's non-current assets, especially property and are undervalued in its statement of financial position. And so the capital employed figure might be unrealistically low. Yani capital employed eğer yeniden qiymətləndirilmə həyata keçirilməsə, onda az görsənəcək və sizin ROCE-niz ona görə də çox görsənmiş olacaq. Və bunu yadda saxlayın uşaqlar. If the company had earned a ROCE not of 36% but of say only 6%, then its return would have been below current borrowing rates and so disappointingly low. Yəni tutalım ki yenidən qiymətləndirmə həyata keçirsəz, onda sizin ROCE-niz 36-dan 6%-ə düşsə, onda siz görəcəksiniz ki sizin bazar faizlərinə nisbətdə qazandığınız mənfəət 6%-dir. Yəni bu o deməkdir ki sizin şirkətə investisiya edilsə 6% mənfəət qazanılacaq. Ancaq bazarda gedib başqa şirkətlərə investisiya, belə deyək, siz gedirsiniz, borca pul götürürsünüz, eləmi? Və həmin o borca götürdüyünüz pula görə 10% ödəniş edirsiniz, eləmi? Ancaq qazandığınız mənfəət isə o borca nisbətdə 6% deyəcəm. Yəni, bütün məsələ bundan ibarətdir, ROCE-nin müqayisəsi.
Yani həqiqətən də sizin gördüyünüz iş deyil, mənfəət gətirmir yani. Return on equity. Return on equity isə interest nəzərə alınmadan olan hissədir. Return on equity necə hesablanır? Profit after tax-i and preference dividendləri, yəni preference dividendləri, faizləri filan nə varsa hamısını çıxırsınız, vergini də çıxırsınız. Və preferans dividendlər varsa, belə deyək, hansı ki ilk öncə verilməli olan sabit dividendlərdir, onlara çıxırsınız. Hansı ki dividend verməli olmadığınız profiti saxlayırsınız və həmin o profiti bölürsünüz equity shareholderların fonduna. Yəni shareholderların fondu nə qədərdirsə ona bölürsünüz. In our example, ROE is calculated as follows. Bizim nümunəmizdə isə ROE, baxın, formada hesablanır. 2017 ve 2018'de gösterip ne formada hesaplandığını. Yani bu, ben çok üstünde durmayacağım bunun hesaplanmasını. Gözünüz bakıp başa düşebilirsiniz uşaqlar. Qayda bu example'a bakabilirsiniz. Sadece götürüp profit after tax'i bölüptüler. Neye? Equity shareholder'ların fonduna. Hansı ki o equity shareholder'ların fonduna share capital'da, share premium'da aid idi. Həmçinin retained earnings'in məbləği də daxil idi. ROE is not a widely used ratio. Yəni çox istifadə olunan əmsal deyil ROE. However, bununla yanaşı, because there are more useful ratios that give an indication of a return to shareholders, such as earnings per share, dividend per share, dividend yield and earnings yield, but these are beyond of the scope of financial accounting syllabus. Yani ROE'den başka çoxlu earnings per share, dividend per share, dividend yield, earnings yield, hansı ki financial reporting paper'ında veya hut böyle de F9'da biz bunları keçəcəyik sizinlə detallı şəkildə. Ancaq financial accounting üçün ancaq biz ROE'ni keçirik. Bunların heç birini keçmirik. Və ROE'ye nisbətdə bu qədər əmsal olduğuna görə, faydalı əmsal olduğuna görə ROE çox da istifadə olunan əmsal deyil. Amma yenə də biz bunu keçirik financial accounting-də. Və hesablanması da sadədir. Tam edirik 3.3. Analyzing profitability and return in more detail the secondary ratios. Yəni ikinci dərəcəli ratio'larımız da var. Onlar da bizdə hansılardır? We often sub-analyze ROSE. Biz ROSE'nin deyir sonradan yine analiz edirik. To find out more about whether ROSE is high or low. Yani ROSE'nin niyə görə çox və yaxud az olduğunu tapa bilmək üçün ROSE'nin sonradan yine analiz edirik. Or better or worse than last year. Və yaxud da niyə görə keçən ildikindən azdır və yaxud çoxdur, pisdir və yaxud daha yaxşıdır. There are two factors that contribute towards a return on capital employed. Both related to sales revenue. Yani return on capital employed contribution eləyə biləcək iki dənə də faktor var. Hansı ki bunlar da iki dənə həmsaldır. Profit margin and assets turnover. Hansı ki bu ikisinin hasili bizə ROSE-ni verir uşaqlar. Bu ikisinin hasili profit margin and asset turnover'i birbirinden burada biz ROSE'ni almış oluruz. Profit margin, a company might make a high or low profit margin on its sales. Şirkət yüksək və yaxud aşağı profit margin əldə edə bilər öz satışlarına nisbətdə. For example, a company that make a profit of 25 cent per 1 dollar of sales is making a bigger return on its revenue than another company making a profit only 10 cent per 1 dollar. Məsəl üçün bir şirkət ola bilər ki, hər elədiyi 1 dollarlıq satışa görə 25 sent profit əldə eləsin. Başqa bir şirkət də hər elədiyi 1 dollarlıq satışa görə 10 sent əldə edə bilər. Buna görə də biz profit margini mütləq şəkildə ölçməliyik. Profit margini də hesablanması belədir ki, olar. EBIT bölünsün sales və salam. Asset turnover. Asset turnover isə is a measure of how well the assets of a business are being used to generate sales. Yəni şirkətin aktivləri satış əldə edə bilmək üçün nə qədər effektiv şəkildə istifadə edilibdir. For example, if two companies each have capital employed 100 min
and company A makes 400 min satış. Annual company B'si 200 min. Məsəl üçün A şirkətində B şirkətində hər ikisinin capital employed 100 min də ancaq A şirkəti 400 min satış elədiyi təqdirdə B şirkəti 200 min satış edir. Company A is making a higher revenue from the same amount of assets. Yəni A şirkəti B şirkətinə nisbətdə eyni qədər dəyərdə olan aktivlərdən istifadə edib daha çox satış eləyə bilir. Asset turnover də ona görə də daha yüksək olacaq. Və asset turnoveri biz necə ölçürük uşaqlar? Sales-i bölürük capital employed-ə. Və bu ikisinin hasili də bizə verilir. Bizə verir nəyi? ROSEN-i verir. Və ROSEN-i uşaqlar. Baxın, ROSEN-i bu formada, yəni bu ikisinin hasili şəklində ifadə eləmək daha məqsədə uyğundur. Çünki sən orada satışı da görə bilirsən, satışın miqdarını da görə bilirsən ki, satış nə qədər olur. Proses özü sənə təkcə satışı göstərmir. Ancaq hasil formasında ifadə eləyəndə isə sən satışı da görə bilirsən. Məsəl üçün, baxın, bu nümunədə olduğu kimi. Məsləhətdir ki, ROSEN-i bu formada ifadə edək ki, həmçinin də şirkətin mənfəətliliyini ölçəndə bilək ki, satışlar da nə qədər olub və satışa nisbətdə aktiv nə qədərdir, satışa nisbətdə əldə edilmiş EBIT nə qədərdir. Və burada da hər ikisində də hər iki il üçün hesablamanı həyata keçiribdir. Gördüyünüz kimi, özünüz də baxıb, hesablayıb yoxlaya bilərsiniz. Burada məsəl üçün nə deyir? In this example, the company improvement in ROSE between 2017 and 2018 is attributable to a higher asset turnover. Yəni, şirkətin ROSE-sindən artmasındakı ən böyük pay asset turnover-ə düşür. Yəni, asset turnover artdığına görə şirkətin ROSE-si artıbdır. Indeed, həqiqətən də, the profit margin has fallen a little. Yəni, profit margin bir balaca düşübdür. Nəinki qalxıb? Yəni, baxın, 2017-də 12% idi profit margin. 2018-ci ildə isə 11%-dir. Ancaq, asset turnover isə 2,5 dəfədən 3,1 dəfəyə qalxıbdır. Yəni, ona görə şirkətin prosesi artıbdır əslində. It is also worth commenting on the change in sales revenue from one year to the next. Yəni, interpretation həyata keçirdən zaman kommentarda yazmaq lazımdır və kommentarda bax bunu qeyd eləməyiniz məqsədə uyğundur ki, şirkətin ROSE-si artıb və ROSE nəyə görə artıbdır, nəyə əsasən artıbdır. Onu da qeyd edirsiniz geçən. You may already have noticed that for long achieved sales growth of over 60% from 1,9 milyon to 3,1 milyon between 2017-2018. Deyirsən, həmçinin bunu da fikir ver ki, sənin satışların, baxın, satış məbləri 1,9 milyondan 3 milyona qədər qalxıbdır. Yəni, satış məbləğinə də fikir ver həmçinin. Həqiqətən də elədir, bizim satışımız da olduqca çoxalıbdır, olduqca çox artıbdır. This is very strong growth. Bu olduqca güclü artımdır. And this is certainly one of the most significant items in the statement of profit or loss and statement of financial position. Yəni, SPL və SOP hesabatında olan ən vacib itemlardandır və kommentarı yazan zaman bax, bütün bunlardan hər hansı vacib hesab elədiyiniz cümlələri götürüb yaza bilərsiniz. Məsəl üçün, nəyin artımını yazırıq birinci növbədə? Birinci növbədə biz yazırıq ki, ROSE-dəki artım məsəl üçün profit margin-dəki artıma görə yox, asset turnover-dəki artıma görə çoxalıbdır. Niyə görə? Çünki profit margin-də artım yox, daha çox azalma var birinci növbədə. Asset turnover-də isə artım çox böyükdür. Bu artımın birinci növbəli səbəbi isə satışların çox böyük miqdarda artmalıdır. Yəni, satışlarımız çox olubdur və satışın çox olduğunu da qeyd edirsiniz kommentarda. Bizə kommentar düşməyəcək, sadəcə olaraq deyirəm, yəni komment qoymaq istəsəz, hansısa nə vaxtsa maliyyə hesabatı hazırlayanda. Yəni, bu formada komment qoya bilərsiniz. Davam edirik. Warning about comments on profit margin and assets turnover. Yəni, profit margin and asset turnover haqqında comment yazanda nə eləmək lazımdır? Bundan bağlı xəbərdarlığımız var. 3.4-də. 3.4-də. It might be tempting to think that a high profit margin is good and a low asset turnover means sluggish trading. Bunu düşünmək qulağa xoş gələ bilər ki, yəni bu ifadə budur. It might be tempting to think that. Bunu düşünmək qulağa xoş gələ bilər ki,
high profit margin is good. Yəni yüksək profit marjası yaxşıdır. And the low asset turnover means sluggish trading. Və aşağı asset turnover isə zəif ticarət fəaliyyətinin göstəricisidir. In broad terms, this is so. Geniş anlamda bu belədir. But there is a trade-off between profit margin and asset turnover, and you cannot look at one without allowing for the other. Baxın, burada bir qəşəng sözümüz var, trade-off. Bu trade-off birinin digərinin balanslaşdırılması mənasına gəlir. Yəni biri olmaz, birinə elə bil ki, baxdınsa o birisinə də baxmalısan, yoxsa balansı qoruya bilmərsən. Yəni bax, bu qiymətləndirmədə sən balansı qoruya bilmərsən, birinə baxıb digərinə baxmasan. Və profit margin-dən asset turnover arasında da bu balans var. Yəni birinə baxırsansa, təkcə birinə əsasən qərar verə bilmərsən, digərinə də baxmalısan ki, qərar verə biləsən. A bəndini oxuyaq. A high profit margin means a high profit per $1 or sales, but if this also means that sales prices are high, there is a strong possibility that sales turnover will be depressed and so asset turnover lower. Yüksək profit marjası hər dolların başına düşən mənfəəti yüksək olduğunu göstərir. Ancaq eyni zamanda da bu o mənaya gəlir ki, satış qiymətləri yüksəkdir. Və belə bir imkan var ki, belə bir güclü ehtimal var ki, sales turnover çöksün və beləcə asset turnover aşağı olsun. Yəni, qısası uşaqlar, əgər bugün sənin satış qiymətlərin çox yüksəkdirsə, bugün üçün yaxşı göstərici ola bilər o. Amma sabahkı gün üçün o yaxşı göstərici deyil. Yəni, olmaya bilər. Satış qiymətlərin yüksəkdirsə. B bəndinə baxır. A high asset turnover means that the company is generating a lot of sales. Asset turnoverin yüksək olmağı bu deməkdir ki, sən çoxlu satış edirsən. But to do this, it might have to keep its prices down and so accept a low profit margin per $1 of sales. Burada bir şeyə diqqət edin. Demir, sənin satış qiymətlərin yüksəkdir. Sadəcə deyirsən, elədiyin satışlar çoxdur. Və sən bu satışları çox eləmək üçün sən onda məcbur ola bilərsən ki, satış qiymətini aşağı qoyasan ki, yəni malın satış qiymətini aşağı qoyasan ki, bazarda ona tələb çox olsun və çox alınsın və sən daha çox sales generate eləyəsən. Aydın mı fikrim? İzah edə bilirəm mi fikrimi? Yəni, bunu eləmək üçün də sən satış qiymətini aşağı qoyanda onda 1 dolların başına düşən mənfəət aşağı olacaq. Yəni, sənin satış qiymətin cost of sales-a yaxın olacaq. Aydındır mı? Həmin satışın kostuna yaxın olacaq və sənin profit margin-in aşağı olacaq. Yəni, ikisini, bu iki, belə deyək, bu iki ratio-nun eyni anda nəzər alanda, baxın, görürsünüz nələrə diqqət eləmiş olursunuz. Ona görə də təkcə birindən yüksək olması hər şeyin yaxşı getdiyi mənasına gəlməyə bilər. Consider the following. Aşağıdakını nəzərə al. Roseni hesablayıb, məsəl üçün, burada company A-dır, satışları var. Bu company B-dir, bunda satışları var. Capital employed-dir, capital employed-dir. Ondan sonra earnings before interest tax-ı, earnings before interest tax-ı. Satış B-də daha çoxdur. Bank capital employed-dir və earnings before interest tax-ı nəzərə alanda satış B-də daha çoxdur. A-da isə satış normaldır, 1 milyondur. Roseni hesablayırıq. Rose bizə nə verir? 200 min A-da bizə verməlidir. 200 min bölünsün 1 milyon, yəni 20%. B-də də bizə 20% verir. Profit margin A-da bizə 20% verir. B-də isə 5% verir. Yəni, biz 4 milyon satış edib. Təkcə yalnız 200 min profitə çıxmışıq. Onda belə çıxır ki, 5%. Görürsünüz, bu göstərici olduqca aşağıdır. Yəni, deməli, sən gör nə qədər xərc çəkmişsən satışları həyata keçirə bilmək üçün. Və asset turnover. Asset turnover burada 1-dir, burada isə 4-dir. Fikir verin, asset turnover B-də daha yüksəkdir, eləmi? A-də isə daha azdır, eləmi? Dərs ki, onda B-nin göstəricisi daha yaxşıdır. Amma indi siz B-nin qazandığı profitə fikir verin, cəmi 5%-dir.
A'nın kazandığı profit fikirin 20 faiz görürsünüz. Yəni asset turnover yüksək olmalı, hər şeyin yaxşı getdiyi mənasında gəlmir. Azar içində de ROS'a bərabərdir. İndi burada nə deyir bizə? The companies have the same ROS'a. ROS'ları eynidir. But it is arrived at in a very different fashion. Ancaq buna hər biri çox fərqli bir şəkildə nail olublar. A company operates with a low asset turnover. Yəni A şirkəti aşağı asset turnover ilə işləyir. And a comparatively high profit margin. Və müqayisəli olaraq da profit marjası yüksəkdir. Whereas high profit margin, whereas company B carries out much more business. Yəni buna qarşılıq olaraq isə B şirkəti daha çox iş görür. But on a lower profit margin. Ancaq qazandığı profit isə aşağıdır. Company, belə deyək, onda belə çıxır ki, A şirkəti əlin tərpətməyə 200 min qazanırsa, B şirkəti əlindən gələni eləyir, amma yenə də 200 min profitə çıxa bilər ancaq. Yəni. Onda, məsəl üçün, A şirkəti indi gör, əlin tərpətsə nə qədər profit qazanırdı. Company A could be operating at the luxury end of the market, while company B is operating at the popular end of the market. Onda belə bir nəticəyə gəlmək olar ki, B şirkəti bazarın ən populyar hissəsində fəaliyyət göstərir. A şirkəti isə bazarın ən belə lüks hissəsində fəaliyyət göstərir. Onda belə nəticəyə gəlmək olar ki, əgər mənim müştərilərim, məsəl üçün mən bərbərəm, mənim gələn müştərilərim də oliqarx adamlardır. Onda çox müştəri qəbul eləmərəm. Gündə bir 2-3 nəfər müştəri, onlar da sifarişlə qəbul eləyirəm və xidmətimi yüksək səviyyədə göstərirəm və aldığım pul da yüksək olur. B şirkətində isə belə deyil. B şirkəti rayonda bərbərxana açıb, müştərisinin sayı hesabı yoxdur, amma ucuz qiymətdə də işləyir qəşəng. Və çox işləyir, çox əziyyət çəkir, ancaq elə də güclü mənfəət əldə eləmir. Gross profit margin, net profit margin 3.5. Kəndi bunun haqqında danışıq. Depending on the format of the statement of profit or loss, you may be able to calculate the gross profit margin as well as the net profit margin. Yəni, SPL hesabatının formatından asılı olaraq, sən gross profit marjasını da, net profit marjasını da hesablaya bilərsən. Looking at the two together can be quite informative. İkisinə eyni anda baxmaq, hər iki ratio-ya eyni anda baxmaq olduqca bilgiləndirici ola bilər. For example, suppose that a company has the following summarized statements of profit or loss for two consecutive years. Revenue, belə deyək, yəni deyək ki, İki şirkətin iki ardıcıl ili verilib, birinci il, ikinci il. Revenue, cost of sales, gross profit, xərclər, profit for deyir, yəni net profit, hamısını veribdir. İndi buradan mən məsəl üçün birinci ilin gross profit marjasını hesablayıram. Bölürəm 28 mini, yəni gross profiti 70 minə sayılsa. Birinci il mənə verir 40%, ikinci ildə də 45 mini bölürəm 100 minə verir mənə 45%. Deməli, gross profit marjası artıb, əla. Amma bu o demək deyir ki, bizim profitimiz artıbdır. The improved gross profit margin has not led to an improvement in the net profit margin. Yəni, gross profit marjasının artması, net profit marjasının artması mənasına gəlmir. This is because expenses as a percentage of sales have risen from 30% in year one, first year to 35% in year 2. Yəni, xərclərimiz artıb deyə. Net profitimiz də aşağı düşəcək. Davam edək. Net profit marjasında özünüz hesablaya bilərsiniz. Gəlin, indi liquidity ratio-ları keçək, başlayaq. Liquidity ratio-larımız current ratio, quick ratio, receivable collection period, payable payment period, inventory turnover period, debt, gearing leverage ratios, bunların hamısının üstündən keçəcək. Bir də interest cover var həmçinin. Bunların hər birinin üstündən ötüb keçəcəyik. İndi başlayaq. Long-term solvency, debt and gearing ratios.
uzunmüddətli ödəmə gücü, debt və gearing ratio-lar. Debt ratios are concerned with how much the company owes in relation to its size, whether it is getting into heavier debt or improving its situation, and whether its debt burden seems heavy or light. Yəni bu borc ratioları, borc ratioları şirkətin öz həcminə nisbətdə nə qədər borcunun olduğunu göstərir. Və yaxud da göstərir ki, getdikcə bunun borcları artacaq, vəziyyəti və yaxud vəziyyəti getdikcə düzələcək və yaxud da daha doğrusu borcları azalacaq, vəziyyəti düzələcək. Həmçinin və yaxud da borcları artacaq, borc yükü artacaq. Və vəziyyəti getdikcə daha da pisə gedəcək. When a company is heavily in debt, banks and other potential lenders may be unwilling to advance further funds. Yəni şirkətin borcu çox olanda bank, digər borc verən şəxslər şirkətə pul vermək istəməyə bilər. When a company is earning only a modest profit before interest and tax and has a heavy debt burden, there will be very little profit left over for shareholders after the interest charge have been paid. When a company is earning only modest profit before interest and tax and has a heavy debt burden, there will be very little profit left over for shareholders after the interest charge have been paid. Əgər şirkət az profit kazanırsa, yəni earnings before interest and taxi azdırsa və borc yükü çoxdursa, səhmdarlar üçün çox az profit qalacaq axırda, faizlər və vericilər ödənildikdən sonra. And so, if interest rates were to go up on bank overdrafts and so on, or the company were to borrow even more, it might soon be incurring interest charges in excess of earnings before interest and tax. Əgər faiz dərəcələri yuxarı qalxarsa, bank faizləri və digər faizlər və yaxud da şirkət daha çox borc götürərsə, bu o axırda elə vəziyyətə gətirib çıxara bilər ki, interest charge, yəni faiz borcları earnings before interest and tax-dən daha çox olar. This might eventually lead to the liquidation of the company. Bu şirkətin likvidasiyasına gətirib çıxarda bilər. Yəni şirkət götürər öz aktivlərini satar ki, öz borcunu ödəyə bilsin. Yəni belə hallara rast gələ bilərik. These are two big reasons why companies should keep their debt burden under control. Bu şirkətlərin öz borc yüklərini nəzarət altında saxlaması üçün ən böyük iki səbəblərdir. There are three ratios that are particularly worth looking at. Yəni, baxmağa dəyər 3 dənə əmsalımız var, borc əmsalımız. The debt ratio, birincisi elə borc əmsalıdır. İkincisi gearing ratio, gearing ratio-dur. Üçüncüsü də interest cover-dır. Nədir bunlar? Bir-birinin üstündən keçək. Bir-bir hamısının üstündən keçək. Başlayaq debt ratio-dan. The debt ratio is the ratio of a company's total debt to its total assets. Yəni, şirkətin bütün borclarının, bütün aktivlərinin olan nisbəti debt ratio verir. A bəndini oxuyaq. Assets consist of non-current assets and their statement of financial position value plus current assets. Yəni, aktivlər non-current assetlərin soft hesabatındakı dəyərinin üstə gəlinsin cari aktivlərlə ibarət olur. Yəni, məxrəc bundan ibarət olur. B-də nə deyir? Debts consist of all payables, whether they are due within one year or after more than one year. Borclar da həm bir illik, həm də bir ildən daha çox olan borclardan ibarət olur. You can ignore long-term provisions. Yəni, uzun müddətli provisionları varsa, onları ignore eləyə bilərsən. There is no absolute guide to the maximum safe debt ratio, but as a very general guide, you might regard 50% as a safe limit to debt. Yəni, bu, belə deyək, debt ratio-nun konkret bir benchmarkı yoxdur. Sadəcə olaraq bizə deyir ki, sən onu 50% olaraq qəbul edə bilərsən. Yəni, sənin ümumi borcların sənin ümumi aktivlərinin 50% qədər olsa məsləhətdir ümumi götürəndə. In practice, many companies operate successfully with a higher debt ratio than this. But
50% is nonetheless a helpful benchmark. Yəni əslində praktikada 50%-dən çox borcu olan şirkətlər, yəni debt ratio-su 50%-dən çox olan şirkətlər belə uğurlu şəkildə də fəaliyyət göstərirlər. Ancaq yenə də bu daha belə deyək, köməkçi benchmark olaraq qəbul olunur 50%. In addition, if the debt ratio is over 50% and getting worse, the company's debt position will be worth looking at more carefully. Əgər sənin borcların 50%-dən çoxdursa və sənin vəziyyətin getdikcə pisə doğru gedirsə, onda yaxşı olar ki, sən artıq öz borclarının vəziyyətinə baxasan. In the case of Furlong, the debt ratio is as follows. Furlong'un debt ratio'sunu hesaplayıb aşağıda. 2017'də 61%, 2018'də 52%-dir. Ən birinci example'ımız var idi yadınızdadırsa, həmin o example'da. In this case, the debt ratio is quite high, mainly because of the large amount of current liabilities. Cari aktivlərin çox olması səbəbi ilə bizim debt ratio'umuz olduqca çox görsəniz, bildirir ki, however, the debt ratio has fallen from 61% to 52% bütün 2017 and 2018. Bir il ərzində 61%-dən 52%-ə düşüb debt ratio and so the company appears to be improving its debt position. Onda belə çıxır ki, şirkət özünün borc vəziyyətini yaxşılaşdırıbdır bir il ərzində. Gearing leverage. Gearing and leverage ratio. Gearing or leverage is concerned with the company's long-term capital structure. Şirkətin uzunmüddətli kapital strukturu ilə bağlı olan əmsallardır. We can think of a company as consisting of non-current assets and current assets. I working capital, which is current assets minus current liabilities. Working capital nədir uşaqlar? Cari aktivlər çıxılsın, cari öhdəliklərdir. Bunu yaddan çıxartmayın. Və şirkətin aktivlərini non-current assetlərdən və net current assetlərdən ibarət olduğunu fərz eləyə bilərik. Yəni, net current assetlər working capitaldır, yaddan çıxartmayın. Net current asset deyəndə current assets minus current liabilities başa düşürük. These assets must be financed by long-term capital of the company. Yəni, şirkətin net current assetləri və şirkətin non-current assetləri hamısı maliyyələşdirilməlidir. Şirkətin kapitalı ilə maliyyələşdirilməlidir. Which either of shareholders equity, bunu ya şirkətin təsisçiləri tərəfindən yatırılan pul maliyyələşdirilməlidir. Or long term debt və yaxud da uzun müddətə götürdüyümüz borclar maliyyələşdirilməlidir. The gearing ratio can be calculated as follows. Gearing ratio aşağıdakı kimi hesablana bilər. Total long term debt, uzun müddətli borclarımız bölünsün capital employed, yəni shareholders equity plus total long term debt vurulsun 100%. Bu formada. As with the debt ratio, there is no absolute limit to what a gearing ratio to be. Yəni, bunun konkret bir benchmarkı yoxdur. Company with a gearing ratio of more than 50% is said to be highly geared. Whereas, bu söz mənim axırıma çıxacaq. Whereas, low gearing means a gearing ratio of less than 50%. Bu göstərici 50%-dən çox olanda bu o deməkdir ki, şirkət borcla çox yüklənib. 50%-dən az olanda isə belə deyək. Bu da az yüklənməsinin göstəricisidir. Many companies are highly geared. Əksər şirkətlər borcla çox yüklənir, yəni 50%-dən çox olur. But if a highly geared company rises its level of gearing even more, it is likely to have problems borrowing in the future. Əgər həddən artıq çox borc götürsə şirkət, onda bunun gələcəkdə borc problemləri yarana bilər. However, it could lower its gearing by boosting its shareholders' capital either with retained profits or by a new share issue. Yəni, gearing leveli, yəni borcları geri ödəmədən də aşağı salmaq olar. Bunun üçün share capital artırmaq lazımdır. Share capitalda yeni səhm emissiya həyəliyərək biz artıra bilərik. İndi isə leverage-dən danışıq biraz. Leverage. Leverage is the term used to describe the converse of gearing, either proportion
of total assets financed by equity and which may be called the equity to assets ratio. And leverage ise burada artık belə deyim, shareholder'ın equity'sini bölürsən capital employer'də leverage ratio'nu hesaplayanda və onda faizdən ifadə edirsən. Leverage əslində gearing ratio'nun əksidir, yəni tərsidir. Yəni bu ikisini bir-birinlə toplayanda cavab birə bərabər olacaq. Aşağıdakı formada hesaplayır, hesaplama formasında göstəribdir bizə. Bax, gearing ratio'nun, leverage ratio'nu hesaplayırsan bir şirkət üçün və fikir verin 10% 90% verir bir il üçün. 13% 87%. Cəmi görürsünüz 100% verir. Yəni birə bərabər olur. İndi isə interest cover haqqında danışaq biraz. Interest cover ratio'da burada qeyri-adi bir informasiya yazmayıbdır. Interest cover isə EBIT'in interest charge bölünməsidir. Bax, bu formada hesablanır. EBIT bölünsün interest charge. Yəni faizləri ödəməzdən əvvəlki profiti bölürəm elə faizin özünə. Və o mənə neçə dəfə verirsə, bu o deməkdir ki, şirkət bir o qədər dəfə öz faizlərini ödəmə iqtidarındadır. Aydındır mı? Məsəl üçün, burada 4 dəfə verir, burada 1,6 dəfə verir, burada 1,33 dəfə verir. Ən yaxşı hal 4 dəfədir. Yəni, bu şirkət hansı şirkətə investisiya eləyərsiz şuralar? Mən 4 dəfə investisiya eləyərəm. Çünki o öz faizlərini 4 dəfə ödəyə bilmək gücündədir. Ona görə də mən bu şirkətə investisiya eləyərdim. Exam focus point var burada. Oxuyaq. You see, examining team has indicated that interpretation questions are generally well answered. Yəni, bu suallar yaxşı cavablandırılıb. Çünki elə güclü financial accounting'in imtihanında elə də güclü interpretation sualları düşmür. However, there was a question on interest cover in the past exam that was poorly answered. Yəni, ötən imtihanlarda interest cover ilə bağlı bir sual olub. Yaxşı cavablandırılmayıb. Görək nədir bu? The question gave an extract from the financial statements and students should have calculated earnings before interest and tax from that information. Yəni imtahanda hesabatın çıxarışını veriblər. Maliyyə hesabatlarının çıxarışını veriblər və earnings before interest tax-i uşaqlar özü hesablamalı olubdu. Many students used the figure for profit before tax and after interest instead. Yəni uşaqlar çox vaxtı götürüb EBIT-i interest charge-ə bölüblər, nəinki EBIT-i. Ancaq EBIT bölünməlidir uşaqlar. Yaddan saxla, yadda saxlayın bunu, yaddan çıxartmayın. EBIT yox, EBIT. Earnings before interest tax. Earnings before tax yox. Earnings before interest tax-i götürüb bölməlisiniz interest charge-i. Interest cover-i düzgün alasınız. Returning to the example of for long above, what is the company's interest cover? Baxın. Bayaqşı nümunəni də götürüb hesablasanız, burada interest cover 11-20 dəfə verəcəksə, qayıdıb ən başda baxa bilərsiniz. Yəni, bu çətin bir şey deyil. Ona görə bunu izah edib, buna vaxtınızı almaq nə də səhlənizi döymək istəyirəm uşaqlar. İndi short-term solvency and liquidity ratio-lar var. Profitability is, of course, an important aspect of a company's performance and gearing or leverage is another. Mənfəətlilik şirkətin performansının bir cəhətidirsə, gearing and leverage də başqa bir cəhətdir. Neither, however, addresses directly the key issue of liquidity. Ancaq bunların heç biri liquidity-nin göstəricisi deyil. Liquidity is the amount of cash a company can put its hands on quickly to settle its debts. Yəni, liquidity şirkətin pula nail ola bilmə gücüdür. Yəni, pula çevirə bilmə gücüdür ki, öz borclarını tez bir zamanda ödəyə bilsin. Bax, bu gücüdür. Liquid funds consist of. Yəni, liquid fondlar aşağıdakılardır. Cash, pullar, short-term investments for which there is a ready market. Yəni, qısa müddətli investisiyalarınız. Ondan sonra, fixed term deposits with a bank or other financial institution, for example, a 6-month high interest deposit with a bank. Yəni, 6 aylıq depozitiniz var bankda. Bu da, belə deyim, bankdan pulu çəkib öz borcunuzu ödəyə bilərsiniz. Trade receivables, yəni alacaqlarınız, müştərilərdən almağı gözlədiyiniz pullar.
Because they will pay what they owe within a reasonably short period of time. Yani öz borçlarını kısa müddetli vaxt ödeyecekler diye onlar senin alacaklarınız likvid hesap olunur. In summary, ümumilikdə liquid assets are current assets current asset items that will or could soon be converted into cash and cash itself. Yani liquid aktivlər cash'e çevrilebilecek, cash'e çevrilebilecek, kısa müddette cash'e çevrilebilecek, kısa müddetli aktivlerdir. Two common definitions of liquid assets are, yani liquid aktivlerin hakkında iki ümumi anlayış var. All current assets without exception, yani bütün kısa müddetli aktivler istisnasız likvid aktivlerdir. All current assets with the exception of inventories. Yani bütün cari aktivler inventory istisna olmakla likvid aktivlerdir. A company can obtain liquid assets from sources other than sales, such as the issue of shares for cash, a new loan and the sale of non-current assets. Şirkət satışlardan əlavə başqa likvid aktivlər də əldə edə bilər. Məsəl üçün öz səhmlərini emissiya eləməklə, yeni səhmlər emissiya eləməklə cash gətirər. Hansı ki, bu cash də likvid aktivdir. Və yaxud uzun müddətli borc götürə bilər, məsəl üçün istiqraz buraxa bilər, pul cəlb eləyər şirkətə, ondan sonra uzun müddətli aktivini satıb cash cəlb eləyə bilər. But a company cannot rely on this at all times. Yəni, şirkət hər dəfə bunlardan asılı ola bilməz də, yəni likvidliyi üçün. In general, ümumilikdə obtaining liquid funds, yəni liquid fundlar, yəni pul əldə eləyə bilmək, depends on making sales and profits. Yəni satış eləməkdən və profit qazanmaqdan asılıdır. Even so, profits do not always lead to increases in liquidity. Hətta bununla belə profit həmişə likvidliyin artmasına səbəb olmur. Çünki uşaqlar profit o dəqiqə sizin pulunuzun artması demək deyil. Yəni çünki bu cash basis deyil, accrual basis deyil. This is mainly because funds generated from trading may be immediately invested in non-current assets. Burada mənim deyim demir əslində. Məni belə deyir, elə bil biraz ağzımın üstündən vurdu. Deməyə çalışır ki, this is mainly because funds generated from trading, yəni sizin kazandığınız pulu immediately, dərhal invested in non-current assets. Dərhal o pul non-current assetlərə investisiya oluna bilər və yaxud da o pulla dividendlər ödənilə bilər və əlinizdə cash qalmaz. You should refer back to the chapter on statements of cash flow to examine this issue. Yəni sən cash flow hesabatını yadva salıb bu məsələni incələyə bilərsən. Tam eləyək. The reason why a company needs a liquid assets is so that it can meet its debts when they fall due. Deməli, şirkətin likvid aktivlərə ehtiyacının olmasının səbəbi belədir ki, o öz borclarının vaxtı çatanda onu ödəyə bilmək iqtidarında olsun. Payments are continually made for obtaining operating expenses and other costs. Yəni ödənişlər əməliyyat xərclərini və digər xərcləri ödəmək üçün davamlı olaraq həyata keçirilir. And so there is a cash cycle from trading activities of cash coming in from sales and cash going out for expenses. Yəni cash cycle deyilən bir şey var, hansı ki daimi olaraq bizə pul gəlir və daimi olaraq bizdən pul gedir. Yəni ticarət əməliyyatı fəaliyyətində daimi olaraq bizə pul gəlir və əməliyyat fəaliyyəti nəticəsində daimi olaraq bizdən pul gəlir. The cash cycle. Cash cycle haqqında danışır. To help you understand liquidity ratios. Liquidity ratioları başa düşməyinə kömək eləmək üçün.
It's useful, faydalıdır ki, to begin, başlayaq, with a brief explanation of the cash cycle. Yəni, cash cycle'ın kısaca izahatını vererek bu işe başlamamız məsləhətdir, deyir. The cash cycle describes the flow of cash out of a business and back into it again as a result of normal trading operations. Yəni, cash cycle pulun şirkətdən getməsidir, müəssisədən getməsidir və normal əməliyyat fəaliyyəti nəticəsində o pulun şirkətə yenidən qayıtmasıdır. Məsəl üçün, baxın, raw material profit əldə edirsiniz, eləmi? Profit nə deməkdir? Receivable deməkdir. Receivable-lar sonra cash-ə çevrilir. Elə deyil. Cash-lə nəyi ödəyirsiniz uşaqlar? Öhdəliklərinizi ödəyirsiniz. Və yaxud da cash-lə cash-i verib nə alırsınız? Cash-i verirsiniz, siz raw material alırsınız, məsəl üçün. Və payable-ınız əmələ gəlir. Payable-da nəticə etibarilə raw material əmələ gətirir. Raw material work in progress-ə çevrilir. Work in progress finished good-a çevrilir. Finished good-u satırsınız, alacağınız yaranır. Alacağınız da yenə cash-ə çevrilir. Yəni bu cycle, yəni davam edir. Yəni şirkət fəaliyyət göstərdiyi müddət ərzində, əməliyyat fəaliyyəti göstərdiyi müddət ərzində bu cycle davam edir. Cash goes out to pay for supplies. Yəni cash təchizatçılara ödəniş eləyəndə gedir. Wages and salaries and other expenses, əmək haqqıları, digər xərcləri ödəyəndə. Although payments can be delayed by taking some credit. Həmçinin bəzi belə bil ki, kredit imkanlarından istifadə edərək öz ödənişinizi gecikdirə də bilərsiniz. Business might hold inventory for a while and then sell it. Məhsə öz inventorisini bir müddət saxlayıb və sonra da sata bilir. Cash will come back into the business from the sales. Yəni, pul bizə satışlardan geri qayıdacaq. All the customers might delay payment by themselves, taking some credit. Yəni, bəzi imkanlardan da istifadə edib, müştərilər də ödəyəcəkləri pulu ləngidə bilərlər. The main points about the cash cycle are as follows. Yəni, cash cycle haqqında əsas nüanslar aşağıdakılardır. Yəni, baxaq görə cash cycle haqqında hansı əsas nüanslar var. The timing of cash flows in and out of a business doesn't coincide with the time when sales and costs of sales occur. Yəni, məsələn, pulun getməsi ilə pulun gəlməsi üst-üstə düşməyən tarixlərdə baş verir. Cash flows out can be postponed by taking credit. Yəni, uşaqlar, biz mal alanda o dəqiqə ödəniş eləmirik. Birinci növbədə bizim payable-ımız əmələ gəlir. Baxın, bunu deməyə çalışır. Postpone sözü də yəni təxirə salmaq deməkdir. Yəni biz belə deyim, aldığımız malın ödənişini o dəqiqə eləmirik, təxirə salırıq deyə bizim payable-ımız əmələ gəlir. Eyni şey receivable üçün də keçərlidir. Baxın, davamlı oxuyun orada. Cash flows in can be delayed by having receivables. Yəni müştərimiz də bizə eləyəcəyi ödənişi ləngidir deyə bizim receivable-ımız əmələ gəlir. O dəqiqə ödəniş eləmir bizə. The time between making a purchase and making a sale also affects cash flows. Yəni, alış tarixləri və satışın həyata keçirilməsi arasındakı tarix fərqi cash flow-a təsir edir. If inventories are held for a long time, əgər inventory uzun müddət saxlanılırsa, the delay between the cash payment for inventory and receipt cash receipts from selling them will also be a long one. Həmçinin, yəni əgər inventory çox saxlanılsa, pulun inventorinin ödənişi və inventorinin satışından əldə olunan pulun da vaxtı həmçinin uzanacaq. Yəni satış nə qədər qısa müddət ərzində həyata keçirilsə, yəni inventory nə qədər tez anbardan çıxıb satışa getsə, onda uşaqlar, belə deyək, müəssisədən çıxan pul qısa bir müddət ərzində müəssisəyə geri qayıdacaq.
Holding inventories and having payables can therefore be seen as two reasons why cash receipts are delayed. Holding inventories and having payables can therefore be seen as two reasons why cash receipts are delayed. Ona göre de sizin payable'ınızın olması və inventory'nizin ləngiməsi, ambarda yəni çox kalması pulun gəlişinin ləngiməsinin iki əsas səbəbi o kimi göstərilə bilər. Another way of saying this is that if a company invests in working capital, its cash position will show a corresponding decrease. Baxın, bu qızıl cümlədir. Bunu qeyd eləyək, zəhmət olmasa. Bunu deməyin digər yolu isə budur ki, əgər şirkət working capital-a investisiya edirsə, working capital nə idi? Current assets çıxılsın, current liabilities. Yəni, current assetlərdən, current liabilities-dən çıxanda yerdə working capital qalır. Yəni, working capital belə deyək, eyni anda həm current assetlərin, həm də current liabilities-lərin nəzərə alınması deməkdir. Aydındır, bunu belə düşünün. Əgər siz working capital-a investisiya edirsinizsə, onda sizin cash-iniz istər istəməz azalacaq uşaqlar. Bunu yox eləyək. Görək, başqa nələrdən danışır. Yəni, bu o mənəyə gəlir ki, uşaqlar, əgər siz öz borcunuzu ödəyirsinizsə, payable-ınızı ödəyirsinizsə və yaxud alış edirsinizsə, o zaman sizin pulunuz azalır, borcunuz da azalır, amma eyni zamanda inventoriniz də artır. Ancaq o inventorinin pula çevrilməsi elə o dəqiqə baş vermir, bir müddət sonra o pula çevriləcək və sizin o azalmış cash balansınız artacaq. Yəni, receivable-dan artacaq. Tam edirik, similarly, taking credit from creditors can be seen as a reason why cash payments are delayed. Eyni zamanda da, yəni buna bənzər olaraq, kreditorlardan, yəni sizin supplierlərdən pulun götürülməsi ödənişlərin ləngiməsinin səbəbi olaraq göstərilə bilər. The company's liquidity position will worsen when it has to pay the suppliers unless it can get more cash in from sales and receivables in the meantime. Şirkətin likvidlik vəziyyəti pisləşəcək. Nə vaxt pisləşəcək? O vaxt pisləşəcək ki, öz təchizatçılarına ödəniş eləməli olsun. Hansı ki, o ödəyəcəyi pulu elə həmin anda da ödəyəcəyi pulun miqdarı qədər elə həmin anda da satışlardan və receivable-lardan eyni anda o pulu yığa bilməsin, qəbul edə bilməsin. O da likvidlik pozisiyonun şirkətin pis olacaq. The liquidity ratios and working capital turnover ratios are used to test a company's liquidity, length of cash cycle and investment in working capital. Likvidlik ratioları, working capital turnover ratioları şirkətin likvidlik səviyyəsini ölçmək üçün istifadə edilir. Həmçinin şirkətin cash cycle-ının uzunluğunu və working capital edilən investisiyanı ölçmək üçün. Liquidity ratio-lardan birincisi, current ratio və quick ratio. Birinci current ratio, quick ratio da ondan çıxır. Nədir bu current ratio? Deməli, current ratio, the standard test of liquidity is the current ratio. It can be obtained from the statement of financial position. Statement of financial position-dan current asset-ləri götürürsünüz. Bölürsünüz current liability-lərə və əldə edirsiniz nəyə? Current ratio-nu. Və salam. Baxın, bu da oldu bizim current ratio-muz. İndi bunun arxasındakı ideya nədir? The idea behind this is that a company should have enough current assets that give a promise of cash to come to meet its future commitments to pay off its current liabilities. Yəni, bu əmsal deyək ki, sizə birdən çox verirsə, onda siz fikirləşə bilərsiniz ki, mən öz borclarımı ödəyə bilərəm də. Yəqin ki, o current assetlərin içində surət böyüdürsə, current asset də surətdir. Deməli, o surətlərin içində cash var və o cash-in məbləği var ki, mən öz borclarımı ödəyə bilərəm. Eləmi? Borcların öhdəsindən gələ bilərəm və receivable da var həmçinin onun içində. Deməli, receivable-dan pul alıb, pulu götürüb öz borclarımı ödəyə
bilərəm. Müştərilərdən pulumu alıb öz borclarımı ödəyə bilərəm. A current ratio in excess of 1 should be expected. Yəni gözlənilir ki, current ratio 1-dən çox olsun. Otherwise there would be the prospect that the company might be unable to pay its debts on time. Yəni başqa cür olsa, onda belə bir gözlənti var ki, şirkət öz borclarını vaxtında ödəyə bilməyəcək. In practice, a ratio comfortably in excess of 1 should be expected. But what is comfortable varies between different types of business. Praktikada biz rahatlıqla gözləyirik ki, bu ratio 1-dən çox olsun. Ancaq bu rahatlıq müxtəlif tip bizneslərdə belə deyək, bir-birindən fərqlənir. Yəni bu göstərici. Companies are not able to convert all their current assets into cash very quickly. Yəni qısa müddətdə özünün bütün cari aktivlərini pula çevirə bilməz bir müəssisə. In particular, xüsusən də some manufacturing companies might hold large quantities of raw material stocks. Məsəl üçün istehsal şirkətlərinin xam malı, materialları olduqca çox olur. Yəni adi bir məhsulə nisbətdə. Which must be used in production to create finished goods inventory. Hansı ki, o uzun bir istehsal prosesindən keçir. This might be warehoused for a long time. Yəni uzun müddətli anbarda saxlanılmış ola bilər or sold on lengthy credit. Və yaxud da uzun müddətli kreditlə, yəni nisiyə satırsan, ancaq bu nisiyə satışın pulunu sənə gec verəcəklər, yəni belə ola bilər həmçinin. In such businesses where inventory turnover is slow, yəni bu cür müəssisələrdə hansı ki inventory turnover astadır, yəni aşağıdır, uzun müddət çəkir. Most inventories are not very liquid assets. Əksər inventorlərdə liquid aktiv deyil. O liquid aktiv olmur. Because the cash cycle is so long. Çünki cash cycle olduqca uzun olur. For these reasons, we calculate an additional liquidity ratio. Bu cür səbəblərə görə biz əlavə bir dənə də liquidity ratio hesablayırıq. Burada biz inventorini çıxardıb tulluyuruq. Yerdə qalan cari aktivləri cari öhdəliklərə bölünürük. Və buna da deyirlər quick ratio və yaxud da asset ratio. Hər ikisinin də mənası cəld, yəni sürətli ratio mənasına gəlir. Yəni current assetlərdən çıxırsan inventorini, bölürsən current liabilitylərə, əlində qalır quick ratio. Bunda formulası belədir. The quick ratio haqqında nədir? The quick ratio should ideally be at least 1. Yəni quick ratio ideal olaraq ən azı 1 olmalıdır. For companies with a slow inventory turnover. Yəni inventory turnoveri asta olan şirkətlər üçün. For companies with a fast inventory turnover, the quick ratio can be comfortably less than without suggesting that the company should be in cash flow trouble. Yəni şirkət lap cash flow trouble-unda olsa belə, yəni cash flow vəsaiti az olsa belə, yəni cash-ı az olsa belə, yenə də əgər inventory turnoveri sürətlidirsə, onda bu ratio 1-dən az olur. 1-dən az olmağı normaldır, yəni 1-ə yaxın olmağı, 1-dən az olmağı normaldır. Both the current ratio and the quick ratio offer an indication of the company's liquidity position. Həm current, həm the quick ratio şirkətin likvidlik vəziyyətini göstəricidir. But the absolute figures shouldn't be interpreted too literally. Yəni mütləq rəqəmlər çox eyniliklə yorumlanmamalıdır. İndi bunun nə demək olduğunu izah eləyəcək. Yəqin ki, it's often theorized that an acceptable current ratio is 1.5. Yəni current ratio-nun 5 manki 1.5-dir, belə deyək. Amma acceptable quick ratio 0.8-dir. Yəni quick ratio-nun da benchmarkı 0.8-dir. But this should only be used as a guide. Yəni, bunlar yalnız bir bələdçi kimi istifadə oluna bilər, yəni göstərici kimi istifadə oluna bilər. Different business operate in very different ways. Müxtəlif şirkətlər müxtəlif yollarla fəaliyyət göstərirlər. Supermarket group, for example, might have a current ratio of 0.52. Supermarketin current ratiosu 0.52 ola bilər. Quick ratiosu da 0.17 ola bilər. Yəni, bu normal qəbul oluna bilər supermarketlər üçün. Supermarkets have low receivables. Yəni, receivable-ı azdır. People do not buy groceries on credit. Yəni, cəmaat, belə deyək də, göy-göyərtə alanda onun nisiyə almır, nağd alır. Low cash, cash-ı azdır.
Good cash management, yəni bu cash-in yaxşı idarə olunması demək olur onlar üçün. Medium inventories, high inventories but quick turnover. Inventories çoxdur, ancaq turnoveri çox sürətlidir. Yəni inventory gələn kimi tezdə satılır. Particularly in view of perishability. Yəni köhnəlmə olduğuna görə gələn inventory-ni avtomatik tez satmağa çalışırlar ki, inventory xarab olmasın. And very high payables. Və payable-larda olduqca çox olur. Compare this with a manufacturing and retail organization. Bunu, yəni supermarketi siz istehsal və parakəndə satış müəssisələri ilə müqayisə eləsəz, with a current ratio of 1:44, hansı ki current ratiosu 1:44 olur, quick ratiosu da 1:03-dür. Such businesses operate with liquidity ratios closer to the standard. Yəni bu cür müəssisələr da bu cür müəssisələrin əmsalları standarta daha yaxın olur, nə ki supermarketlərin. What is important? Biraz aşağı verək, rahat gözünüz görsün hər şeyi. Nə deyir bizə burada? What is important is the trend of these ratios. Bu əmsalların trendindəki əhəmiyyət nədir? From this we can easily ascertain whether liquidity is improving or deteriorating. Biz bundan likvidliyin belə deyim, güclənməsi və yaxud da azalmasının azalacağından əmin ola bilərik burdan. If a supermarket has traded for the last 10 years very successfully with current ratio 0.52 and quick ratio 0.17, then it should be supposed that the company can continue in business with those levels of liquidity. Yəni əgər likvidlik göstəriciləri 0.52 və 0.17-dirsə və son 10 il ərzində supermarket uğurlu fəaliyyət göstərirsə bu göstəricilərlə, deməli bu göstəricilər normal göstərici olaraq qəbul oluna bilər. If in the following year the current ratio were fall to 0.38 and quick ratio 0.09, then further investigation into the liquidity ratios would be appropriate. Yəni əgər bu göstəricilər aşağı düşsə, onda əlavə araşdırmaların aparılması məntiqə uyğundur, məqsədə uyğundur. It is the relative position that is far more important than the absolute figures. Mütləq rəqəmlərdən daha vacib olan nisbi vəziyyətdir. Yəni rəqəmlərin o nisbi vəziyyətdir, bir-birinə olan nisbətidir. Baxın, ratio-nun məntiqi budur uşaqlar. Don't forget the other side of the coin either. Either. Deməli nə deyir bizə? Qəpiyin deyir obisi tərəfini də yaddan çıxartma. Yəni bunun digər üzü də var bu məsələnin. Current ratio and quick ratio can get bigger than they need to be. Yəni biz bayaqdan baxırıq nümunəyə. Nümunədə görürük ki, current ratio and quick ratio azalır. Ancaq eyni zamanda current ratio və quick ratio normalın üstündə də ola bilər, benchmarkın üstündə də ola bilər. İndi bu yaxşı vəziyyətdir yoxsa pis vəziyyətdir? Görək nə deyir? A company that has large volumes of inventories and receivables might be over-investing in working capital. Əgər şirkətin belə deyək, receivable-ları çox olsa, inventory-lərinin səviyyəsi çox olsa, bu deməkdir ki, biz working capital-a olduqca çox investisiya eləmişik. And so tying up more funds in the business than it needs to. Və biz nə edirik? Müəssisəyə qoyulmalı olan vəsaitdən daha çox vəsait qoyuruq, yəni müəssisənin fəaliyyətinə. This would suggest poor management of receivables or inventories by the company. Bu artıq şirkətin inventorlarının və alacaqlarının idarə olunmasının aşağı göstəricisidir. Efficiency ratios, control of receivables and inventories. Deməli, efficiency ratio-lar nələrdir? Baxaq bir-bir. Rough measure of the average length of time it takes for a company's customers to pay what they owe is the accounts receivable collection period. Yəni, müştərilərin ortalama bizə pulu ödəmə müddəti, yəni bizim alacaqlarımızı ödəmə müddəti receivable collection period-dur.
İndi receivable collection periodda hesaplayanda götürürük ilin sonunda nə qədər alacağımız var, trade receivable'lar. Onları, təmini, nə qədər nisiyə satışları varsa, onların hamısını bölürük, vururuq 365. İndi buradakı nisiyə satışları haqqında bir ulduz işarəsi var. Ona gəlin diqqətlə fikir verək. The revenue figure from the statement of profit or loss is often used instead of credit sales. Yəni, birdən orada revenue görsəz, yəni orada deməsək isə bu revenue nağd satışdır və yaxud nisiyə satışdır, onda siz onun hamısını nisiyə olaraq qəbul edib, götürüb bizim receivable collection periodu hesablaya bilərsiniz. The estimate of the account's receivable collection period is only approximate. Receivable collection periodun qiymətləndirilməsi yalnızca təxmini bir qiymətdir. A bəndində nələrdən danışır. The value of receivables in the statement of financial position might be abnormally high or low compared with the normal level of company usually has. Deməli, SOP hesabatındakı receivable şirkətin normalda olan receivable-ından olduqca çox və yaxud az ola bilər. Belə bir halda var. Revenue in the statement of profit or loss is exclusive of sales tax, but receivables in the statement of financial position are inclusive of sales tax. Yəni, sən receivable ki yazırsan, bu ratio doğru. Onun içində sales tax var. Ancaq SPL hesabatından çıxartdığın revenue-nun içində isə sales tax yoxdur. We are not strictly comparing like with like. Yəni, biz götürüb, belə deyək də, sales tax-i də çıxardıb, elə əmsal hazırlamırıq uşaqlar. Yəni, nə rəqəm verirsə bizə satışla bağlı və receivable-la bağlı, götürüb receivable-ı satışa bölürük. Vəssalam. Sales are usually made on normal credit terms of payment within 30 days. Yəni, satışların pulunu biz normalda 30 günə alırıq da. Yəni, belə deyək. Collection period significantly in excess of this might be representative poor management of funds of a business. Yəni 30 gündən çoxdursa sənin alacaqlarını alma müddətin, bu artıq sənin managementinin aşağı səviyyədə, yəni alacaqlarını idarə eləməyinin aşağı səviyyədə olduğunu göstərir. However, bununla yanaşı, some companies must allow generous credit terms to win customers. Bununla yanaşı, bəzi şirkətlər öz müştərilərinə ürəyi açıq, ürək açıq deməyə, yəni səxavətli kredit imkanları göstərə bilərlər. Exporting companies in particular, yəni ixraz şirkətləri də xüsusilə may have to carry large amounts of receivables. Yəni ixraz şirkətlərinin xüsusilə receivable-larının məbləği olduqca böyük olur and so their average collection period might be well in excess of 30 days. Yəni, onlar üçün, həmin şirkətlər üçün receivable collection periodun 30 gündən çox olması normal qəbul edilə bilər. Yəni, normal hesab edilə bilər. Davam edirik. Biraz aşağı verək, rahat oxuyaq. The trend of the collection period over time is probably the best guide. Yəni, collection period, zamanla collection periodun trendi, yəni azalması və yaxud artması ən yaxşı bələdçidir. İndi burada nə demək istəyir? Görək, bunu necə açıqlayır. If the collection period is increasing year on year, this is indicative of a poorly managed credit control function. Əgər deyək ki, bizim belə deyək, receivable collection periodumuz ildən ilə artırsa, onda deməli biz getdikcə pullarımızı daha gec yığırıq ildən ilə. Bu isə artıq bərbad kredit kontrolun idarə edilməsidir, bərbad şəkildə idarə edilməsidir. Və eyni zamanda da şirkətin zəif idarə edilməsinin göstəricisidir. Receivable collection period example veribdi. Baxın, əvvəlki ildə 5 dəfə verirdi, 5 gün verirdi bizə. İndi isə bizə verir, daha doğrusu, indi isə bizə verir 6 tam 4 gün artıb, 78-dən 81-ə çıxıb, 31-dən 29 enibdir 3-cü şirkətdə. The difference in the collection period reflects the difference between the types of businesses. Supermarkets have hardly and trade receivables at all, whereas the manufacturing companies have far more. The collection periods are fairly constant from the previous year for all the three companies. Yəni collection periodlar demək olar ki, hardasa stabil olaraq qalıbdır.
stabil olarak kalıbdır. Çox da elə bir dəyişiklik olmayıbdır. Amma istehsalçı şirkət üçün, supermarket üçün və eyni zamanda retailer üçün. Devam edək. Inventory turnover period. Inventory turnover period necə hesablanır? Another ratio worth calculating is the inventory turnover period. Əla, inventory turnover periodu hesablayanda uşaqlar nəyiniriz? Götürürük inventory-ni bölürük cost of sales-a. Əgər əlimizdə cost of sales yoxdursa, purchase varsa götürüb purchase-ə də bölə bilərsiniz. Çünki purchase verirsə isə bilin ki, purchase ilə cost of sales-ın böyük bir hissəsini təşkil edir. Sonra vururuq 365-ə və əldə qalır nə? Əldə qalır inventorinin neçə gün ərzində ambarda qalmasının ortalaması. Yəni, tamam, bu rəqəm sizə 25 verirsə, deməli ortalama 25 gün ərzində sizin malınız ambarda qalır. Bunu belə başa düşürük. Devam edək. This is another measure of how vigorously business is trading. Bu da həmçinin şirkətin necə sürətli bir şəkildə, belə deyək, sürətli bir şəkildə idarə olunmasının göstəricisidir. Lengthening inventory turnover period from one year to the next indicates one of two things. Yəni inventory turnover periodun, məsəl üçün 25 gündən 35 günə çıxmağı nə deməkdir? Slowdown in trading, yəni ticarət fəaliyyətinin astaması. B-də nə deyir? Build up in inventory levels perhaps suggesting that the investment in inventories is becoming excessive. Yəni inventoryə siz çox pul yatırırsınızsa, eyni zamanda da bu inventory turnover-in göstəricinin aşağı olmasına səbəb olur. Ortalama olaraq. Generally the higher the inventory turnover is the better. Inventory turnover nə qədər yüksək olsa, yəni nə qədər qısa müddət ərzində ambarda mal qalsa, bu daha yaxşı göstəricidir. But several aspects of inventory holding policy have to be balanced. Ancaq müəyyən aspektlər də balanslaşdırılmalıdır. Yəni bununla yanaşı. Az deyirik, yəni az olsun, əla olsun. Ancaq bəzi şeylərdə gərək biz nəzərə alaq və nəzarətdə saxlayaq. Nələr bunlar? Lead times. Bunu belə deyək, if financial, daha doğrusu management accounting oxuyanlar daha yaxşı bilər. Məsəl üçün, bu terminlərin nə olduğunu onu daha yaxşı bilərlər. Lead time. Lead time uşaqlar. İstehsal müəssisəsi üçün, məsəl üçün, lead time bir məhsulun yaradılması, yəni tamamlanması və sonra o həmin o məhsulun müştəriyə çatdırılması prosesinin müddətidir. Yəni, bax, bu müddət nəzərə alınmalıdır inventory turnover-i də. Yəni, inventory turnover-i ləngidədə bilər və yaxud daha sürətli olar, inventory turnover-i azalda bilər müddətini. Seasonal fluctuations in orders, yəni sifarişlərdə olan mövsümü dəyişikliklər. Yəni, ondan əlavə alternative uses of warehouse space, yəni ambardakı boş yerlərin, ambardakı yerlərin ümumiyyətlə alternativ olaraq istifadə edilməsi. Bu da səbəb ola bilər inventory turnover-də dəyişikliklərə. Bulk buying discounts, yəni topdan alanda sənə edilən endirimlər, yəni ona görə sən inventory-ni çalışırsan ki, çox alasan ki, sənə endirim eləsinlər, bu da təsir edə bilər. Likelihood of inventory perishing or becoming obsolete. Yəni inventorinin köhnəlməsi məsələsi var. Yəni xarab olması məsələsi var. Perish və becoming obsolete. Yəni dəbdən düşmə məsələsi var. Bunlar da nəzərə alınmalıdır. Presumably if we add together the inventory turnover period and the receivables collection period, this should give us an indication of how soon inventory is converted into cash. Yəni biz inventory turnoverin üstünə receivable gələndə nəyə əldə etmiş oluruq? Əldə elədiyimiz olur ki, yəni nə qədər müddət ərzində biz pul əldə edirik. Both receivables collection period and inventory turnover period therefore gives us further indication of the company's liquidity. Yəni receivable collection period ilə inventory turnover periodun cəmi birlikdə bizə likvidasiya ilə bağlı daha belə daha da əlavə bir göstərici verir. Belə deyək. Yəni, baxın, nə deməyə çalışır burada? Sən deyirsən, inventorini alırsan, bir dənə inventorini aldın, eləmi? O 10 gün ambarda qaldı, sən onu 10-cu gün satdın, ondan sonra sən o inventorini satandan sonra 20 gün ərzində gətirib pulu verdilər. 30 gün ərzində sən elə bil ki, səndən pul çıxdı, 30, birinci gün səndən pul çıxdı, 30-cu gün sənə pul gəldi.
O çıxan pula görə sənə pul gəldi. Bax, bunu deməyə çalışır. İndi baxaq görək nəyimiz var bizim burada. Əgər sən onu nağd aldınsa əməliyyat belədir. Nisiyə alırsan sonra da səndən pul çıxmır. Bunu yadda saxlayın. Nə vaxt ödəməlisənsə, o vaxt pul çıxacaq. Hansı tarixdə? Deyək ki, 5-ci gündə ödəməlisənsə, onda 25 gün ərz 25 günə enir bu müddət. 25 günə enir. Yəni 5-ci gün pulu ödəyirsən, 30-cu gün isə sənə pul gəlirsə, onda sən cash conversion cycle-ın olur 25 gün. Yəni cash conversion cycle budur. Inventory turnover period, üstə gəlir receivable turnover period, çıxılsın payable turnover period və salam. Payable turnover-də ortalama neçə gün ərzində sən pulu ödəyirsən deməkdir. Davam edək. Example of inventory turnover period var. Cost of sales-ı verib, inventory-ni verib, inventory-ni götürüb bölürsən cost of sales-a, vurursan 365-ə. Əvvəlki ildə məbləğ bu idi, indiki ildə isə məbləğ budur. Deməli, biraz pisləşib vəziyyət. Question var burada. Which of the following should be the quick ratio include? Quick ratio verilənlərdən hansı daxil ola bilər? Trade receivable daxil ola bilər. Qalanların heç biri. Və salam. Devam edirik. Görək bizim başqa nəyimiz var? Question-ımız var burada. Şunlar məsləhət görürəm bu question-ı özünüz işləyəsiniz. Yəni analizlərini də özünüz həyata keçirəsiniz. İndi isə payable payment periodu haqqında danışaq. Çətin deyil əslində bunlar. Qətiyyən çətin deyil. Sadəcə hesablamalardır şunlar. Sadəcə hesablamadır. Yəni burada çətin nəsə olsaydı mən detallı şəkildə sizə izah edərdim. Accounts payable payment period is ideally calculated by the formula. Yəni payable payment period baxın, bu formada hesablanır. Götürürsünüz trade payable'ları, bölürsünüz purchase'lere, yəni alışlara, vurursunuz 365'e. Bu da sizə verir nə? Payable payment period. It is rare to find purchases disclosed in published accounts and so cost of sales serves as an approximation. Yəni açıqlanmış maliyyə hesabatlarında purchase figurunu tapmaq çətin olacaq sizin üçün. Onun üçün də cost of sales figuru purchase-ə yaxın figur olduğuna görə onu götürə bilərsiniz bu rəqəmi hesablamaq üçün. The payment period often helps to assess company's liquidity. Yəni payment periodda şirkətin likvidliyini hesablayan zaman istifadə edilir. An increase is often a sign of lack of long-term finance or poor management of current assets. Yəni payment periodun çox olmağı, uzun olmağı, yəni məbləğin çox olmağı, məsəl üçün 35 gün ərzində, 40 gün ərzində öz təchizatlarını təchizatlarınızı ortalama o gün müddət ərzində ödəniş edirsinizsə, bu yaxşı göstərici deyil. Bu o deməkdir ki, siz təchizatçılarla münasibəti pisləşdirirsiniz. Daha çox belə deyək, o faiz yükləndirir sizin üstünüzə və s. və s. və s. Burada məsəl üçün məbləğlər verib bizə. Buradan siz istifadə edib. Baxın. Receivable collection periodu tapırıq. Ondan sonra inventory turnover periodu tapırıq. Ondan da çıxırıq payable payment periodu. Və əlimizdə qalır nə? Cash conversion cycle. Cash conversion cycle qalır əlimizdə. A bəndində. Cash conversion cycle. İndi cash conversion cycle haqqında başqa nələr deyir bizə? Aha, B məndə bax. The steps that could be taken to reduce the operating cycle include the following. Reducing the average raw material inventory turnover. Xam malın turnoverini, inventory turnoverini azaltsaq, onda istər-istəməz operating cycle azalacaq. Yəni nə deməkdir? Bu anbarda saxladığımız mal material ehtiyatı var. Həmin o mal material ehtiyatı nə qədər az anbarda qalsa, yəni nə qədər tez istehsala getsə, bir o qədər də operating cycle azalmış olur. Reducing the time taken to produce goods. Yəni məhsulların istehsalına sərf elədiyimiz vaxtı, müddəti qısaldırıq. Və beləcə yenə də operating cycle azalmış, qısalmış olur. Yəni biz daha sürətli məhsul istehsal edirik. However, bununla yanaşı, the company must ensure that quality is not sacrificed as a result of speeding up the production process. Yəni bununla yanaşı biz nəzarətdə saxlamalıyıq ki, istehsalı sürətləndirmək xətrinə məhsulun keyfiyyətini aşağı salmayaq. Yəni increasing the period of credit taken from suppliers.
Təchizatçılardan nisiyə aldığımız malın ödənişinin müddətini biraz uzadırıq. The credit period seems very long. The company is allowed 3 months credit by its suppliers and probably couldn't be increased. Yəni, məsəl üçün, kredit periodu çox uzun olanda, məsəl üçün 3 ay olanda, onda artıq bu müddəti uzatmağın yeri yoxdur. If the credit period is extended, then the company may lose discounts for prompt payment. Əgər bu period uzadılarsa, o zaman bizə edilən indirimlərdən istifadə eləmə imkanımız olmaya bilər. Yəni, uzun sözün qısası, təchizatçılara gec ödəniş eləmək yaxşıdır, ancaq onlarla qurduğumuz münasibətləri pozmamaq və bizə yaratdıqları imkanları göz ardı etməmək şərti ilə. Dördüncü, reducing the average finished goods inventory turnover. Finished good, yəni istehsal olunan məhsullar, istehsal olunub bitmiş məhsullar da gedir ambarda qalır da, yəni istehsalı bitmiş məhsulların ambarında qalır. Və həmin məhsullar A-nın A ambarda nə qədər az müddət ərzində qalsa, bizim üçün bir o qədər yaxşıdır. Ki, yəni həmin ambardan tez çıxıb satışa geçsin. Reducing the average receivable collection period. Receivable collection periodu azaltsaq, yenə də operating cycle-ımız azalacaq. Yəni, nə qədər tez müştərilərimizdən pullarımızı ala bilsək, bir o qədər yaxşıdır. The administrative costs of speeding up debt collection and the effect on sales of reducing the credit period allowed must be evaluated. Yəni, bunun üçün biz müştərilərə yaratdığımız kredit imkanlarını azalda və həmçinin də müştərilərdən pulu yığmaq üçün əlavə xərclər çəkə bilərik. However, bununla yanaşı, the credit period does seem very long by the standards of most industries. Yəni, əksəriyyət sənayelərdə kredit müddəti olduqca uzun olur. It may be that generous terms have been allowed to secure large contracts and little will be able to be done about this in the short term. Yəni, ola bilər ki, biz öz bağladığımız kontraktlara görə, həmin o kontraktlar pozulmasın deyə, müştərilərimizlə bağladığımız kontraktlara görə, ola bilər ki, onlara səxavətli kredit imkanları yarada bilərik. Və o kredit imkanlarını da qısaltmarıq. Nə var ki, bizim onlarla münasibətimiz, onlarla kontraktımız pozulmasın. Və bununla bağlı da biz şeylər edə bilməyəcəyik. Receivable collection periodu azaltmaq üçün bunların üstünə düşə bilməyəcəyik. Interpreting information. İnformasiyanın interpret edilməsi, yəni yozulması, yorumlanması. Baxın, belə başa düşürük. You must be able to interpret financial data as well as calculate ratios. Yəni, sən financial datanı əmsallar hazırlayaraq yorumlamağı bacarmalısın. Examination questions may try to simulate a real life situation. İmtahanda real life situationlar, yəni həqiqətən olan situasiyaları simulyasiya eləməyə, yəni onu təqlid eləməyə çalışa bilərlər. And extract from a set of accounts could be presented and you may be asked to calculate a specified ratio or you could be presented with certain ratios and asked to interpret them. İmtahanda sizə hesabat verə bilər. Aydındır mı? Hesablı hesabatlar verə bilər. Ondan sonra sizdən ratioları hesablamağı və yorumlamanı istəyə bilər və yaxud da belə deyək, sizdən sadəcə olaraq ratioları verər, hesabatı da verər və sizdən hazır ratioları əsasən yorumlama tələb edə bilər deməyə çalışır. Yəni, bu yorumlamaq məsələsi, yorumlamanın cavabı, yəni, variant olaraq sizdən istənilə bilər. Ancaq, sırf orada əllə comment yazmaq sizdə financial accounting imtihanında sizdən elə bir şey tələb olunmayacaq. The question may ask you to select a reason for a particular fluctuation or trend or suggest a remedial action.
Yəni sualda xüsusi bir fluctuation və yaxud trend ola bilər. Fluctuation yəni əsnəmələr, oynamalar, artmalar, azalmalar. Və imtahanda da sizdən nə tələb olunacaq? Bununla bağlı. Yəni ratio 1 il az olar, 1 il həmin ratio çox olar, növbəti il az olar və s. və yaxud da azalan istiqamətdə, artan istiqamətdə gedər hər hansı bir ratio. Bununla bağlı da, bunun düzəldilməsi ilə bağlı da sizdən hansı belə deyək də, şirkət hansı fəaliyyətləri həyata keçirməlidir deyə sizdən sizə sual qoya bilər ki, siz şirkət hansı fəaliyyətləri həyata keçirməlidir ki, bu vəziyyəti düzəltsin. Yəni reşiyolara əsasən şirkətin vəziyyəti deyək ki, pisə gedir. Bu pis və pis gedişatı dəyişmək üçün nələr eləmək lazımdır? Try the following questions. Aşağıda suallar var, aşağılar. Bu suallarda Gözümün SPL hesabatı verilib bizə. Return on capital employed de hesaplayıb 10%. Ondan sonra required. Tələb olunan nədir? Calculate and comment on Rosen for Hadrian. Hadrian üçün Rosen'i hesapla və nə istəyir bizdən? Comment qoy. Burada industry, bu üzr istəyirəm 10%, bu industry average-dir. Yəni həmin sənayedə ortalama, yəni benchmark 10%-dir. Ancaq biz buradan hesablayıb alırıq ki, bizim ROSEM-imiz 15% verir. Yəni normalın biraz üstündədir. Bu demək ki, biraz daha çox mənfəət əldə eləmişə oxşuyuruq. Bizim kapitalımız buradadır. Gələk biz də comment olaraq nələr yazıbdır. Gəlin oxuyaq birlikdə. ROSE at 15% is better than the industry average of 10%. Yəni 15% 10%-dən daha yaxşıdır deyir. There could be a number of reasons for this. Bunun bir çox səbəbi ola bilər. It may be that the company is exceptionally profitable. Yəni şirkət ola bilər ki, istisnasız olaraq mənfəətli şirkətdir. Or it may be that its assets are undervalued. Və yaxud ola bilər ki, onun aktivləri undervalued-dir. Yəni yenidən qiymətləndirməsi həyata keçirilməyibdir. The first explanation is more likely. Birinci izahat daha belə əsaslıdır. Since new assets have been purchased by definition at market value. Yeni aktivlər alındığına görə. Yeni aktivlər alındığına görə, yeni aktivlər də deyə də öz bazar qiymətinə əsasən alınır və onların belə də yenidən qiymətləndirməyə hələ ki elə alan kimi ehtiyac yoxdur uşaqlar. Tamam edək. Bir dənə də questionımız var. Yəni baxaq. SPL hesabatı verilir birinin əvvəlinin ilin sonuna. Agree issued loan notes during the year to fund the expansion of the business. Loan note buraxıbdır. Non-current assets have increased from 3.8 to 4.6. Non-current assetlərimiz 3.8-dən 4.6-ya artıbdır. Və eyni zamanda da bizim nəyimiz çoxalıb uşaqlar. Eyni zamanda da bizim loan notlarımız da çoxalmış olmalıdır. SPL hesabatı buradadır. Loan not çoxalırsa, fikir verin, çoxalmır daha doğrusu, loan not artır. Fikir verin, loan notun interesti də 105, ikinci ildə çox olubdur. Biz də nə istəyir? Calculate the following ratios to for aggregate for both years. Hər iki il üçün aşağıdakı ratio-ları hesaplamağımızı istəyir. Gross profit percentage, net profit percentage. Burada bir şeye fikir verin. Bakın interestimiz artıb duşalır. Və non-current assetlərimiz də çoxaldığına görə eyni zamanda da bizim depreciationımız çox artıbdır. Administrative expenses elə də çox deyil. Selling and distribution elə də çox deyil. Sadəcə olaraq bu iki xərc biraz çox artıbdır. Və buna görə də böyük ehtimalla bizim net profitimiz 2014-cü ildə, yəni net profit percentage-imiz 2014-cü ildə 2013-ə nisbətdə daha çox az olacaq. Yəni daha az olacaq. Qısası belə deyək. Baxaq indi. Gross profit percentage 2013-də 23%-dir. 2014-də 19%-dir. Gross profit percentage də azalıb. Net profit percentage həmçinin 10%-dən düşübdür 8-dən 10-da 3%-ə. Net profit percentage-imiz də azalıb. Gəlin indi comment qoyaq. Comment-də nə deyir? The information given shows an expansion of the business in absolute terms. Yəni
Şirkətin belə deyək, fəaliyyəti tamamilə genişlənib. For example, revenue and non-current assets have increased. Yəni revenue çoxalıbdır, non-current assetlər də çoxalıbdır həmçinin. However, the profitability ratio have deteriorated. Mənfəətliliyi əmsalları azalıb tamam. Bu gross profit percentage and net profit percentage. Yəni bu əmsalların hər ikisi. The deterioration in the gross profit percentage may have risen because margins are being squeezed in order to boost revenue, which has indeed increased. Gəlin indi baxaq bizim revenue-muza. Revenue-muz, fikir verin, bizim 20.000-dən 26.000-ə qalxıbdı. 20 milyondan 26 milyona qalxıbdı, 6 milyona qalxıbdı. Və də deyir ki, bu satışları artırmaq üçün, satışları artırmaq üçün. Ya cost of sales-a da fikir verək olar. Baxın, cost of sales, baxmayaraq ki, revenue 6 milyon artıbdı. Amma cost of sales də həmçinin 6 milyondan 6 milyon, o da hardasa 6 milyon qədər artıbdı. Hansı ki, bu normal deyil. Hansı ki, bu normal deyil. Biraz normal görsənmir bu. Cost of sales biraz çox artıbdı. Yəni, cost of sales biz çalışmalıyıq ki, daha da azaldaq, nəinki artıraq. Cost of sales-dəki artım daha az olmalıdır. Bu isə onu göstərir ki, bizə uşaqlar, cost of sales sales-ə nisbətdə daha az artırsa, bu onu göstərir ki, bizə deməli, biz satış qiymətini az qoymuşuq ki, bizim satışımız daha çox olsun. Satış qiymətini az qoymuşuq ki, bizim satışımız daha çox olsun. Və biz satışı belə bu formada artıranda istər-istəməz gross profit percentage aşağı düşür. Satışı bu formada artıranda gross profit percentage aşağı düşür. Yəni, bu belə ola bilər. Səbəblərdən biri bu ola bilər. Costs have also increased. Costlar da gördüyünüz kimi həmçinin artıbdır. Cost of sales. The decrease in net profit percentage arises partly because the gross profit percentage has decreased. But the main component of this is an increase in depreciation as a result of investment in non-current assets. Belə deyim, fikir verin, net profit percentage-in azalmasının isə səbəblərindən başlıcası amortizasiyanın çoxalmasıdır. Və eyni zamanda, başqa nələrdən yazılır da, interest charge-ı da qeyd eləmək olardı, məsəl üçün. Which two of the following are valid reasons why the inventory turnover period of a company increases from one year to the next? Inventory turnover periodun bir ildən növbəti ilə artmasının iki əsas məntiqli səbəbləri hansılar ola bilər? Slowdown in trading, düzdür. Ticarətin ləngiməsi ola bilər. Market decision to reduce selling prices, bu deyil. Seasonal fluctuations in orders 3 ola bilər. Düzdür. Amma nəsə bizdə cavab o çıxmayacaq. Seasonal fluctuations, baxaq görək, obsolete goods. Bu heç düzdür, malların köhnədilməsi. Gəlin oxuyaq görək. Görək niyə görə 1 ilə 4 imiş cavab. Slowdown in trade increases the inventory turnover period. Yəni, ticarətin sürətinin aşağı düşməsi inventory turnoveri düz deyir, artırır. Bu düzdür. Assuming that inventory is still being ordered at the same rate, this can lead to build up in inventory. Yəni, fərz edəsək ki, inventory hələ də sifariş edilibdir eyni səviyyədə. Bu inventorinin çoxalmasına səbəb olur. Yəni, sən tutalım ki, hər həftə 10 dənə eyni inventorydən sifariş verirsən. Və sən satışın ləng gedirsə, onda o inventory, sən sifarişin sayını azaltmasan, o inventory anbarda getdikcə zamanla çoxalacaq. Inventory levels also increase where there is no longer demand for the product. For example, due to obsolescence. Bu sözün səslənməsi öldürəcəyim mənə. Obsolescence. Deməli, inventorinin səviyyəsi həmçinin köhnəliyə görə
dəbdən düşməyə görə də ola bilər. Məsəl üçün siz kutka satışı ilə məşğulsunuz, havalar getdikcə sinirsə, kutka qalır ambarda, satışa getmir də. Yəni getdikcə qalar orada, əgər siz o kutkadan daimi olaraq sifariş versəz və o kutka gəlib ambarda qalsa, yəni satışa getməsə, yəni o dəbdən düşdüyünə görə, həmin kutka dəbdən düşdüyünə görə və yaxud həmin kutka köhnə dəbli hesab olunduğuna görə zamanla qalacaqsın ambarınızda və sizin ambarınızı ambarınızdan məhsul çıxmayacaq. Ambarınızda məhsul getdikcə çoxalacaq və bu da istər-istəməz sizin inventory turnoverinizi artıracaq. Seasonal fluctuations in orders will affect the amount of inventory held at any one time. Mənim də bu maraqlıydı. Niyə görə seasonal fluctuationları cavab olaraq götürmürük? Seasonal fluctuationlarda həmçinin inventory-nin seasonal fluctuationlarda həmçinin inventory-nə istər-istəməz belə təsir edəcək. But they will not affect inventory turnover period. Year, one year. Aha, gördünüz necə məntiqli bir cavab dedi. Seasonal fluctuationlar mövsimidir, illik deyil də. Yəni, ilin sonuna qədər seasonal fluctuationlar, yəni mövsimi dəyişikliklər öz təsirini itirir deyə, ildən ilə öz təsirini qoymur. Bu məntiqli cavab idi. Decision to reduce sales price would not directly directly affect either purchase price or level of inventory. Satış qiymətini artırmağınız və yaxud azaltmağınız birbaş inventorinin səviyyəsinə təsir eləmir uşaqlar. If anything, it would be likely to reduce inventory holding period as the company moves to a low margin, fast turnover approach. Belə də ola bilər ki, malları tez satmaq üçün, əldən çıxartmaq üçün biz götürüb satış qiymətini, yəni marjasını azalda bilərik ki, mallar ucuz qiymətə tez satılsın. Ancaq satış qiymətinin müəyyən edilməsi birinci növbədə bunun üçün həyata keçirilmir. Şuala, yəni, bu uzun müddətli, qısa müddətli bir strategiyaya bağlı olan məsələdir. Yəni, bu marketing məsələsidir. Davam edirik. Question. Information on alpha for the period 2 years is given below. Alpha ilə bağlı informasiya aşağıdadır. Debt ratio-ya baxaq. 2011-ci ildə debt ratio 45%, 2012-ci ildə debt ratio 55%-dir. Interest cover 4 dəfədir 2011-də, interest cover 2012-ci ildə 2 dəfədir. Baxın, bu həqiqətən də iki ratio-nun hər ikisi bir-biri ilə ayaqlaşır. Borclarımız artdıqca bizim interest çərcimiz artıb deyə interest cover-ımız da azalıbdır uşaqlar. Which of the following statements regarding alpha is are correct? Yəni, alpha ilə bağlı verilən cümlələrdən hansılar doğrudur? Baxaq. 2012-ci ildə alpha's profit more comfortably cover its interest payments compared to 2011. Bu səhvdir. Deyir ki, 2012-ci ildə interest cover-ın vəziyyəti daha yaxşıdır. Bu səhv fikirdir uşaqlar. Bizim faizimiz artıb daha da 2012-ci ildə. The debt position of Alpha has worsened since 2011. Yəni, düz deyir. 2011-dən bu yana borc vəziyyəti getdikcə pisləşibdir. Yəni, artıb borcları. A rights issue of shares could help to reduce the debt ratio. The rights issue of shares could help to reduce the debt ratio. Yəni, right issue həyata keçirsə, debt ratio-muz azalar. Debt ratio-muz azalar, bəli. Çünki bizim aktivlərimiz artacaq, ancaq öhdəliklərimizdə bir şey dəyişməyəcək. Və belə deyilən, bizim debt ratio-muz da azalacaq. Bu belə. Bir dənə də question var. Ratio has increased in 2018 compared to 2017 because we have increased the length of time allowed for customers to pay their invoices. Deyir ki, ratio 2017-yə nisbətdə 2018-ci ildə artıbdır. Ona görə ki, müştəriyə verdiyimiz borcun geri ödəmə müddətini uzatmışıq. Aydındır mı?
Yəni yəqin ki receivable turnover periodu, receivable collection periodundan söhbət gedir. A decrease in which ratio could be explained by the statement above. Aha. Əlbəttə ki söhbət receivable collection periodundan gedir. İndi isə gəlin orada a decrease in which ratio could be explained by the statement above deyəndə nə nəzərdə tutur, onu izah edək. Müştəriyə yaratdığın kredit imkanı nə qədər çox olsa, sənin ratio'un bir o qədər, əmsalın bir o qədər öz effektini itirir. Yəni, receivable collection periodun öz effektini itirir şuralı. Yəni, bizim receivable collection periodumuz effektini itirir. Gün etibari ilə artım olsa da orada əslində bu əmsalın keyfiyyət etibari ilə azalması mənasını gəlir. Və sənin receivable collection periodunun azalması həmin o günlərin sayının artmağı deməkdir orada. Və eyni zamanda da bu nədən qaynaqlanır? Bu qaynaqlanır müştərilərə yaratdığın kredit imkanlarının çoxalmasından. Cavaba baxaq. The receivable collection period measures the time taken for customers to pay their debts. If a company allows customers to take longer to pay their debts, then the receivable collection period will increase. İndi bizə nə deyir? Əgər biz öz müştərilərimizə kredit imkanlarını artırsa, onda receivable collection period artacaq. The other ratios are unlikely to be affected by this change. Yəni, başqa heç bir ratio-na aidiyyəti yoxdur. Qısası, belə qəbul edək ki, collection periodun period olaraq artması onun əmsal olaraq azalması mənasına gəlir. Davam edək. Question. Information on beta for the previous 2 years is given below. Allah, beta şirkətinin ötən 2 ilinin göstəriciləri buradadır. Quick ratio, current ratio, inventory turnover. 2011-də və 2012-ci illərdə. Which of the following statements regarding beta is are correct? Yəni, beta ilə bağlı verilən cümlələrdən hansılar doğrudur? Beta appears to have fewer inventories in 2012 than in 2011. Yəni, belə görsəniz ki, betanın 2012-ci ildə daha az inventorisi var. Nəinki 2011-ci ildə. Inventory turnover artıbsa, onda deməli inventorinin artmasından şübhələnmək olar. Birinci qayda budur. İkinci qayda da fikir verin, quick ratio olduğu kimi qalıbdır. Quick ratio dəyişməyibdir. Ancaq current ratio isə görən nə qədər artıbdır. Bu deməkdir ki, inventory-də əməlli başlı artım var. Yəni current ratio-dan quick ratio-na çıxsanız əlinizdə bilirsiniz nə qalır? Inventory qalır. Bu aradakı fərq də artımı göstərirsə, yəni 1.8-dən 3-ə qalxıbsa, deməli inventory 1.8-dən 3-ə qalxıb. Yəni inventory 0.10-da, daha doğrusu 1.2 qədər artıbdır uşaqlar. Ona görə birinci cümlə səhvdir. Birinci cümləni doğru olaraq qəbul eləmirik. A, B variantları getdi. Və baxaq biz ikinci yəndə. That position of beta is worsening. That position getdikcə pisləşir. Yəni, bunu biz konkret olaraq deyə bilmərik hələ ki. Ona görə biraz səbirli olaq. Yəni, biz deyə bilmədik ki, bunun borc vəziyyəti pisləşir, yoxsa yaxşılaşır. Çünki payable elə də dəyişməyibdir. Quick ratio baxanda görürük ki, payable-da elə bir güclü dəyişiklik yoxdur. Bunu konkret olaraq deyə bilmərik. Üçüncü, stock obsolescence could be a problem for beta. Yəni stokun köhnəlməsi beta üçün problem yarada bilər. Həqiqətən də belədir uşaqlar. Stokun köhnəlməsi o beta üçün problem yarada bilər. Çünki anbarda mallar qalıb. Bu düzgün cavabdır. Ona görə üçüncü cavab doğrudur. Baxaq növbəti questiona. Question. Rosé has increased from 28%
35%. 2012-ci, 2013-cü illərə baxırıq. 2012-ci ildə Rusiya 28% idi, 2013-də isə 35%-dir. Which of the following statements relating to this increase is are correct? Yəni, bu artımla bağlı verilən cümlələrdən hansı doğrudur? An increase in profit margin in 2013 could account for the increase in Rusiya. Aha. Profit marjasının artmağı, profit marjasının artmağı Rusiyanın artmağının da göstəricisi ola bilər. Yəni bu düzgün də əslində. Yəni profit də profit marjası da Rusiyada hər ikisində EBIT var və EBIT artanda hər ikisi artır. Hər ikisinin surətində EBIT var. Əmsallar. İkincini oxuyaq. The increase suggests the company is more efficient in employing its resources in 2013 compared to 2012. Yəni artım bunu göstərir ki, şirkət öz resurslarını daha effektiv şəkildə istifadə edir. Yəni həqiqətən də elədir. Rusiyanın artmağı bizə bunu göstərir uşaqlar. Yəni daha çox mənfəət əldə edirsən, öz capital employed-dən istifadə edirsən və həmin o capital employed-də əsasən daha çox mənfəət əldə edirsən. Bunu göstərir, bunu göstəricidir. Üçüncüyə baxaq. If profit margin has remained constant, the increase in Rusiya suggests a decrease in asset turnover. Profit marjası əgər olduğu kimi qalsaydı, Rusiyanın artımı asset turnover-ın azalmağı demək. Belə bir şey deyibsən. Rusiyanın artmağı asset turnover-ın azalmağı mənasına gələrdi. Əgər profit marjası olduğu kimi qalsaydı. Gəlin baxaq cavablara. Cavabda bunu yəqin ki, qəşəng izah edibdi. Baxın, profit marjası vurulsun asset turnover bərabərdir Rusiya. Elə mi? Əgər profit marjası olduğu kimi qalsaydı, Rusiyanın artması üçün onda asset turnover artmalı idi, azalmalı deyildi. Sadə bir riyazi məntiq. Ona görə birinci vək bir düzdür, üç səhvdir. İki də düz qəbul elədi yaxın. İki nədir? İki də düzdür. Ona görə cavabımız oldu A bəndə. Davam edək. Artıq keçirik nəzərə hissiyə. Limitations of ratio analysis. Ratio analizlərinin məhdudiyyətləri. Ratio analysis has limitations. Əla, ratio analizlərinin məhdudiyyətləri var. Ratio analysis is not foolproof. Yəni, ratio analizləri qüsursuz deyil. Yəni, isə 100% düpbədüz göstəriciləri vermir. There are many problems in trying to identify trends and make comparisons. Yəni, trendləri müəyyən eləmək və müqayisələri aparmaqla bağlı olduqca çoxlu problemlər var. Below are just a few. Aşağıda bəzilərini qeyd ediblər. Information problems. Məlumat problemləri. The base information is often out of date. Əsas informasiyaların normalda vaxtı keçmiş olur. So, timelines of information leads to problems of interpretation. Yəni, informasiyanın zamanlılığı, yəni zamanında verilməmiş olmağı problemlərə gətirib çıxarır. Historical cost information may not be the most appropriate information for the decision for which the analysis is being undertaken. Historical cost-la siz qiymətləndirmə aparanda biz özümüz də rast gəldik ki, Rusiyanın qiymətləndirməsi zamanı yanlış nəticələrə, misleading-ə gətirib çıxardır bu. Niyə görə? Ona görə ki, əgər biz revaluation həyata keçirsək, onda bizim Rusiyamız daha az görsənər. Historical cost-da takılıb qalsaq, onda aktivin gətirdiyi gəlir öz historical cost-una nisbətdə daha çox olacaq non-current assetlərin. Information in published accounts is generally summarized information and detailed information may be needed. Yəni, published account-larda ümumi informasiyalar, cəmi informasiyalar göstərilir bizə, ancaq ratio-ların hesablanması zamanı bizim daha detallı informasiyalara ehtiyacımız ola bilər. Analysis of accounting information only identifies symptoms, not causes, and is therefore of limited use.
Yani informasiyanın analiz edilməsi yalnız və yalnız əlamətləri, yəni simptomları, əlamətləri, nişanələri, göstəriciləri sizə verir. Ancaq o göstəricinin, o əlamətin səbəbi nədir, onu sizə göstərmir. Məsələ budur. Mən konkret olaraq göstərmir sizə. Bununla bağlı siz oturub əziyyət çəkib kommentdə yazırsınız. Davam edək. Comparison problems, trend analysis. Yəni, trend analysis mən sizə dedim bayaq nə olduğunu. Yəni, meyillik. Elə bil ki, hər hansı bir ratio-nun ildən ilə getdikcə artması və yaxud azalması nə müşahidə edirsiniz. Bu da trend analizi olur. Effects of price change make comparisons difficult and less adjustments are made. Qiymət dəyişiklikləri düzəlişlər edilmədiyi təqdirdə müqayisəliliyi çətinləşdirir. Məsəl üçün, bir məhsulu keçən il satmışsınız 15 dollara, növbəti ilə 30 dollara satırsınızsa, bu satışlara əsasən reyşiyolar hazır deyirsinizsa, onda istər-istəməz müqayisəlilik aradan, müqayisəliliyin effekti azalmış olur. Impacts of change in technology on the price of assets, the likely return and the future markets. Texnologiyadakı ümumi dəyişiklik də analizlərin aparılmasında müqayisəliliyi çətinləşdirir. Çünki texnologiyanın təsiri nədir? Aktivlərin qiymətinə təsir edir. Aktivin qiyməti dəyişir. Ondan sonra istər istəməz sizin qazanacağınız gəlirlərə, yəni qazanacağınız ehtimal etdiyiniz gəlirlərə təsir edir və gələcəkdəki bazarlara mütləq şəkildə texnologiyadakı dəyişikliklər təsir edir, öz təsirini göstərir. Və müqayisəliliyi istər-istəməz çətin olur ildən ilə. Impacts of changing environment on the results reflected in the accounting information. Dəyişən ətraf mühitin accounting maliyyə hesabatlarının nəticələrinə olan təsiri, yəni maliyyə hesabatında əks olunan informasiyalara təsiri. Potential effects of changing accounting policies on the reported results, yəni raport edilmiş maliyyə hesabatlarına accounting policylərdə dəyişiklik olursa, istər istəməz bu da öz təsirini maliyyə hesabatlarında, raport edilmiş maliyyə hesabatlarında göstərir öz təsirini. Problems associated with establishing a normal base year with which to compare other years. Digər illərlə müqayisə etmək üçün əsas ilin müəyyən edilməsi problemi. Yəni, sən digər illəri hansı ilə uyğunlaşdıracaqsan, bax, onun müəyyən edilməsi problemi də var həmçinin. Comparison problems across companies. Yəni, şirkətlər arasında olan müqayisəlilik problemləri. Selection of industry norms and the usefulness of norms based on average. Yəni, sənaye normalarının ortalamasının seçilməsi. Different firms having different financial and business risk profiles and the impact on analysis. Fərqli maliyyə və biznes riski profillərinə sahib olan şirkətlərin müqayisəliliyi də istər-istəməz çətin olur. Bir-birinə uyğun olmur. Belə deyək. Different firms using different accounting policies. Yəni, müxtəlif şirkətlər müxtəlif accounting policies-lərdən istifadə edir və onların müqayisəliliyində çətinlik yaradır bu istər-istəməz. Yəni, müqayisəlilik üçün bizə nə lazımdır uşaqlar? Bənzərlik lazımdır birinci növbədə. Və iki şey bənzər deyilsə, onları müqayisə eləmək çətindir. Impact of the size of the business and its comparators on risk, structure and returns. Yəni, fikir budur ki, şirkətlərin arasındakı ölçü fərqi, böyük şirkət və kiçik şirkət, ondan sonra onların risklərini, ondan sonra strukturunu və gəlirlərini müqayisə etmə variantları arasında fərqlər ola bilər. Bunda təsiri özünü göstərir.
Impacts of different environments on results, e.g. different countries or home-based versus multinational firms. Yəni, müxtəlif mühitlərdən də nəticələrinin öz təsiri vardır müqayisəlilikdə. Məsəl üçün, müxtəlif ölkələrdə və yaxud eyni ölkədə olan hər hansı şirkətlərin multinational, yəni multimilli firmalarla müqayisəsi. Yəni, eyni anda müxtəlif ölkələrdə olan şirkət var və yalnız və yalnız bir ölkədə və yaxud xarici ölkədə olan şirkətlər var. Bunlar arasında da istər-istəməz müqayisə edilir, çətin olur. Və bu qədər dərsimiz bitdi. Ümid edirəm, bir faydamız toxundu sizə uşaqlar. Əgər dərsi bəyəndisə, o zaman birinci növbədə dərsi dostlarınızla paylaşmağı yaddan çıxartmayın. Bu qədər. Özünüzdən müğayət olun. İnşallah növbəti dərsdə də görüşənə qədər. Hələlik.